Bugün herkese hoş gördük. Bugün benim konağım Araz Beyguliyevdir. Araz Bey, sizden hoş gördük. Salam İmamettin Bey, aziz halkımı da salamlıyorum. Selam olsun bey. Herkese, aziz vatandaşlar, xahiş edirəm. Bu günləri verilişimiz özəldir. Ona görə də herkesten xahiş edirəm ki, bəyənmə və paylaşımlar edəsiniz. Facebook'da, YouTube'da, harada bacarırsınız paylaşın. Bizim kanalın propaganda olmamaq şərtidə, harada bizim kanalda gedən verilişləri yayınlamağa mən şəxsən icazə verirəm. Harada istəyirsiniz, orada bizim kanaldakı bütün sujetləri yayınlaya bilərsiniz. Dostlar, biz daha doğrusu mən 2 gün öncə İlham Əliyevin bir çıxışına qulaq astım parlamentdə. Mən Araz bəylə həm isti münasibətlərimiz var. Mən Araz bəyi çox istəyirəm, dostuq. Mən Araz bəyin İlham Əliyevə yazdığı 500-dən artıq məktubun şahidiyəm, yəni özüm. Ona görə də Araz bəydən mən xahiş elədim ki, Araz bəy çıxsın desin görək, İlham Əliyev deyir ki, buna gələn məktubların hamısı oğurlanıb, prezident aparatında kimlərsə oğurlayıb, onu İlham Əliyevə göstərməyiblər. Mən Araz bəyə ona görə bugün dəvət etmişəm sözün açığı ki, Araz bəy bizə desin ki, bir dəqiqə səsimizi yoxlayırdım. Aha. Araz bəy bizə desin ki, Araz bəyin yazdığı məktubları cavabı gəlibmi? Gəlibsə kimlər tərəfindən gəlib? Və Araz bəy gələcək üçün nə fikirləşir? Yenə yazacaqmı? İlham Əliyev deyir, daha yazın hamısı gələcək məktubları. Araz bəy indi yazacaqmı məktub? Araz bəy, sizləri xoş gördük. Buyurun, salam olsun. Hoş gününüz olsun, xətriniz əziz olsun. Bəli, İmamettin bəy, mənim gözəl xalqım. Prezident İlham Əliyev o deputatlar qarşısında çıxış eləyəndə orada qeyd etdi ki, bu vaxta qədər prezident aparatına gələn məktubların hamısı oğurlanıbmış. Yəni, prezidentə çatmır. Yəni, mən bu başa düşə bilmirəm ki, prezident aparatına gələn məktublar nə tər oğurlana bilər, necə oğurlana bilər, prezidentə çatmır. Mən də 2015-ci ildən Azərbaycandayam. 25 ilə yaxın mən Ukraynada çirk rəhbəri işləmişəm və öz çirkimi Azərbaycana gətirmək istəyirdim. Azərbaycanda çirk dünyasının inkişafını elətdirmək istəyirdim ki, Azərbaycanda çirk dünyası qalxsın və Ukraynada mən böyük danışıqlarım olmuşdur. Ukraynada mən çirk dünyasını işləyərək Beynəlxalq UNESCO təşkilatı tərəfindən xeyriyyə konsertləri ilə işləmişəm. Özüm də Ukraynada UNESCO təşkilatının nümayəndəsiyəm. 25 il orada UNESCO təşkilatının adından işləmişəm. Onun dokumentləri ilə işləmişəm. Həmin dokumentlərlə də Azərbaycana gəldim. Azərbaycanda müraciət elədim Bakı Dövlət Çirkinə. Bakı Dövlət Çirkindən mənə bildirildi ki, biri alladıldı ki, bir çirki almışam, öz çirkiyi gətirmə, bir aydan sonra öz çirki bu çirkin üstündə, bu çirklə işləyərsən, əl-ələ verib işləyərik. Mən də Ukraynaya zəng eləyib dedim ki, burada çirk alınıb, öz çirkimi gətirmirəm, kollektivimi gətirəcəm. Və orada mən öz çirkim üçün kollektiv yığdım ki, öz çirkim orada işləmək üçün. Bir aydan sonra getdim burada Vaqif müəllimin yanına, Bakı Dövlət Çirkinin yanına. Qayıtdı mənə dedi ki, bilirsən nə tərdi Araz, burada sən işləyə bilməzsən, sən hardan gəlmirsən, qayıt çıx gedir. Burada bu işləri biz özümüz görəcəyik. Çirk məktəblərini açacaq, çirk studiyasını açacaq, çirk kollektivini yaradacaq. Bunları biz özümüz görəcəyik. Neçənci ildir Araz bəy? Bəs sən 2015-ci qayıt çıx gedsən Ukraynaya. Hardan gəlmirsən qayıt çıx ged ora. Mən Vaqif müəllimə dedim ki, bəs sən deyirsən ki, mənə qayıt çıx ged Ukraynaya. Bəs 19 ildir, 20 ildir sən direktor işləyirsən və bu işləri sən niyə görmürsən də? Çirk dünyasını niyə qaldırmırsan? Qayıtdı mənə dedi ki, mən çirkavo insan deyirəm. Çirk dünyasını burada indən belə özümüz qaldıracaq, sən qayıt çıx ged Ukraynaya. Mən bu nöqtəyi nəzərdən, mən gəldim məktublar başladım, yazdım Mədəniyyət Nazirliyinə, yazdım öz fikrimi bildirdim. Mədəniyyət Nazirliyindən mənə cavab gəldi ki, adəti orqanlara müraciət. Adəti orqandakı, gələk mən
sirkə müraciət edəm. Ondan sonra mən prezident aparatına yazdım. Sonra UNESCO təşkilatına yazdım. Sonra bu vaqif eləməyə yenə gəlirdim vaqifin yanına. Yenə məni arladırdı. Yenə söz söhbətimiz yaranırdı ondan. Çünki mən Ukraynada yığdığım kollektiv ki gözləyirdi ki mən sirkimlə işləməyə gedəcək. Mən öz kollektivimi gətirəcəm bura. O insanlar da 2 aya qədər gözləyirdilər ki, sezon başlayacaq, mən sirkimdən işləyəcəklər. Mən o insanların da yanında pərt oldum. Yəni o insanlara dedim ki, daha alınmadı Azərbaycana gəlmək. Öz kollektivimlə öz sirkimdə işləyəcəm və siz özünüzə iş axtarın tapın. Dedilər ki, bu nə tər olan olur bu, sən 2 aydı bizi saxlamısan, 2 aydı biz pul qazana bilərdik, deyirdin, nə bilim, bu çirki verəcəm, siz işlədəcəksiniz, öz kollektivin, daha Azərbaycanda belə oldu, daha siz özünüzə iş tapın. Onlar özlərinə iş tapdılar, axtarmağa başladılar, mən öz çirkimi orada mənsiz başladı işləməyə, 2 il mən çirkim orada mənsiz işlədi. Mən də elə ancaq prezident aparatına başladım məktublar yazmağa. Elə yazırdım prezident aparatına məktublar, mənə cavab gəlirdi ki, adəti orqanlara müraciət elə. Gənə yazırdım prezident aparatına, UNESCO təşkilatına və bu qədənə məktublar yazmışam. Bunlar hərəsindən bir. Bunlar hamısı yazdığım prezidentə məktublardır. Bax, bunlar hamısı. Yazdığım prezident aparatına yazdığım bunlar məktublardır. Bu prezident aparatına yazdırdığım o məktublardır. Deməli bu qədənə məktub prezident aparatından oğurlanıb. Deməli bu necə başa düşmək olar? Deməli mən prezident aparatına yazdıqca mənim məktublarım oradan prezident dediyi kimi oğurlanır. Oğurlayan kimdir? Oğru kimdir? O insan tapılıb üzə çıxmalıdır. O insan cəzalanmalıdır. Ki, mənim səsimi niyə oğurlayır? Məni niyə görə bu hala saldı? Ondan sonra mən gördüm buradan bir şey çıxmayacaq. Dedim Qarabağ əlilliyimi alım, qoyum evə, ondan sonra qayıdıb çıxıb gedərəm. Qarabağ əlilliyimlə əlaqədar bütün dokumentlərim var. Bu da mənim bütün dokumentlər var. Bütün dokumentlər var bizdə. Bunlar bu Vitek'dən gələn kağızlardır. 8 dəfə mən Vitek'ə müraciətlər eləmişəm. Oradan da cavab gəlir ki, adəti orqanlara, Allahdan, oradan cavab gəlir ki, müalicəyə ehtiyacınız var. Yəni, 2 ayda müalicə olundum, yenə də yazdım, göndərdim, yenə də həmin söz gəlir ki, yenə də sizin əlavə müalicəyə ehtiyacınız var. Yəni, bu Qarabağ əlilliyim haqqında da yazdım, prezidentə yazdım, UNESCO-ya yazdım, Azərbaycanın prokuroruna yazdım, Şirvanın prokuroruna yazdım, indiki prokuroruna yox, bundan əvvəlki prokuroruna yazdım. Daha ancaq elə məktublar yazıram da, ancaq məktublara cavab gəlir ki, adəti orqanlara müraciət. Burada bir dəqiqə dayanın. Ara təzəvvür elə ki, siz yazmışsınız prokuraturaya, prezident aparatına, Daxili İşlər Nazirliyinə, UNESCO-ya. Yəni, bu sizin, necə deyərlər, yazdığınız adiyyəti bildiyiniz orqanlardır. Bəs, bəlkə adiyyəti bilmədiyiniz orqanlar var. Məsələn, siz Azərsuya yaza bilərdiniz. Məsələn, Azər Qaza, Azər Enerjiyə ya da Heydər Əliyevin ruhuna bir məktub yazardınız. Şahin Ağayev də yazırdı arada bir Heydər Əliyevin ruhuna. Bəlkə oraya yaza bilər. Cagiyyəti orada oradan oranı İlham Əliyev nəzərdə tutur. Bəlkə də Mehriban xanıma yazardınız, niyə yazmıyorsunuz bugünə kimi? Heydər Əliyev fonduna yazmaq olardı və yaxud da hamamçılar fonduna yazmaq olardı. Yəni, adiyyəti orqan, bəlkə siz səhsi alırsınız indi. Adiyyəti orqanı nə bilim, necə deyərlər onu? Adiyyəti orqanlar nə? Bu adəti orqanlar elə mən oradan yazırdım Müdafiə Nazirinə də yazırdım məktubu, Mədəniyyət Nazirliyinə də yazırdım. Elə siz demişsən, gələ-gələ bu Azərsuya yazıydım, Kamxoza yazıydım, hara yazıydım adəti orqanlara, mən bilmirəm. Bu davam elədi, 20-30 quruq vaxt belənçi getdi. Elə yazdım ora, oradan da cavab gəldi ki, ancaq bu gəlir də. Adəti orqanlara müraciət elə. Adəti orqanlara mən bir 10 dəfə, 15 dəfə müraciət eləmişəm də.
Mesela mektubu yazırsan bir aydan sonra gözlersen ki hansısa bir cevap gelir. Akazvaçsa prezidentin bundan haberi yok imiş. Orada mektublar uğurlanırmış. Mektub uğurlanmak da ben böyle başa düşürüm ki bunu halkım da çok güzel bilmeli ki oradan uğurlanan bizim sesimizdir. Bizim feryadımızdır. Prezidentin kabuluna düşmek olmuyor. Medeniyet nazirinin kabuluna düşmek olmuyor. Müdafiye nazirinin kabuluna düşmek olmuyor. UNESCO kabuluna düşmek olmuyor. Ancak mektublarla biz müraciət edə bilərik. Mektublar da uğurlanır. Deməli bizim burada sesimiz uğurlanır. Ziyan deyəndə biz olur. 5 ildir de ziyan çəkən mənim. Məni kimi de bu bütün xalqım ki var, xalqımdır. Yani evi elinden alınan var, yani torpağı elinden alınan var, ne bileyim namus üstünde olan var, ne bileyim her bir derdi olanlar prezident aparatına mektup yazırlar, oradan da mektup uğurlanır, adeti organlara müraciət elə, elə belənçik de cemaatin evi gedir, eşiği gedir, ne tər mənim çirk dünyam dağıldı, yani mənim bütün əmlakım orada dağıldı. Bunların hamısının səbəbi bu məktubların uğurlanmağında. Deməli burada belə başa düşmək olur ki, bu məktubu uğurladan adam, uğurlayan adam çağırır Bakı Dövlət Sirkinin direktoru. Deyir ki, bax belə bir məktub gəlir. Bu məktubu neyniyə? Göndərim yuxarı, yoxsa bunu burada rişat eləyək. Deyir elə burada rişat eləyək də. Orada ondan haqq qalır. Ondan sonra həmin məktuba bir dənə peçat vurur, göndərir ki, adəti orqanlara müraciət elə. Bu, məqsəd yönlü uğurluqdur. Özü də ki, rüşvətin ən böyüyüdür bu. Ən böyük rüşvət. Yəni, evin əlindən alanlar, torpağı əlindən alanlar, yəni bütün dərdli insanlar müraciət edirlər prezident aparatına. Prezident aparatından həmin məktub uğurlanır. İndi icra hakimin çağırırlar ya da ki hansısa bir hakimi çağırırlar ya hansısa bir prokuraturadan insanları çağırırlar. Deyirlər bax bura belə bir məktub gəlir. Bu məktubu neyniyək biz? Deyirlər o məktubu neyniyəcəksən? Yaz adəti orqanlara. Bu da sənin haqqın. Haqqın verir. Ona görə də burada ən böyük rüşvət, rüşvətdir. Rüşvət alır, məktubu geri qaytarır. Məktub yuxarı gedmir nəsə, gedmir, məktubu geri qaytarır, ya hansısa adəti orqanlara tərəf göndərir, cuya yuxarı çatmır məktub, amma aldığın alıb cibinə qoyur. Mənim maraqlandıran, mən tələb eləyirəm ki, bu oğru tapılsın, oğru cəzalansın. Mənə bu 5 ildə dəyən ziyanı ödəsin. Məni kimi də 17 il o prezident aparatında yazan insanlar məktublarım, İtirən mülklərin tələb eləsinlər ki, bu oğru tapılmalıdır, bu oğru cəzalanmalıdır, mənim, mənə dəyən ziyan geri qaytarılmalıdır. Ancaq bu cürdə Azərbaycanda. Yaxşı, İlham Əliyev, mənim məktublarım uğurlandı, uğurlandı. Bəs mən ondan sonra YouTube sayəsində çəkdim verilişlər qoydum. Araz Quliyevin prezidentə müraciəti, Araz Quliyevin nakam arzuları, Qarabağ əlli evini yandırmağa cəhd etdi. Bir dəyə talvarım var idi. O da yandırdım. Bu video müraciətlərinə də görmədim. Video müraciətləri də görsənməz oldu. O da görmədim. Onlar da uğradılar. Elə həmin müraciətlər indiyə kimi, indiyə kimi YouTube-dədir. Bütün insanlar baxır. Nücəndir siz bir dəfə həmin müraciətləri görə dönənə qədər mən müraciət edirəm də. Nücəndi siz bir dəfə də olsun o müraciətləri görüb, mənim məsələ Qarabağ əlilliyimi vermədiniz, çirk işi ilə məni bir çağırıb maraqlanmadınız. Adını da qoyursunuz ki, prezident aparatından məktublar uğurlanır. Gülməlidir bu. Buna heç bir Azərbaycanlı inana bilməz ki, prezident aparatından məktub uğurlanır. Burada böyük bir rüşvət var. Aynen öyle. Böyük bir rüşvət yiyinti var. Əgər oğru varsa, özün deyirsən ki, məktub oğurlanıb. Oğrudur deməli bu. Sən oğrunu tap cəzalandır da. Niyə cəzalandırmırsan? Bu insanlara, məni kimi insanlara yüz minlərlə prezident aparatına müraciətlər olur.
Deməli 100 min insanların müraciətləri baxılmayıb. Mülkü dağılanlar, maşını gedənlər, torpağı əlindən çıxanlar, evi əlindən çıxanlar, nə bilim, masallı meşəsini kəsib satanlar, bütün qazda, işıqda, nə bilim, bütün bu məktublar oğurlanıb. Sadə çıxıb bir dənə söz desən ki, məktublar oğurlanıb, mən burada günahkar deyirəm. Nətər sən günahkar deyirsən? Günahkarı deyirsən, tap günahkarı ver bizə. Tap onu cəzalandır. İnsanlara dəyən ziyanı ödətdi. Bu necə prezidentdir? Bu necə ölkədir? Çıxıb prezident bir utanmaz utanmaz da deyir ki, prezident aparatından məktublar oğurlanıb. 17 ildir Azərbaycanın dərdi, səri sizə yazır prezident. Bir el atasısınız, dostsunuz, el atası kimi. Sizə müraciət edir. Siz də 17 ildən sonra çıxırsınız Milli Məclisə, deputatların qabağında yalan yalan deyirsiniz ki, prezident aparatından məktublar oğurlanıb, indən belə yaza bilərsiniz. Sən elə indiyə qədər oğurlanan məktubların bir cavabın ver, məsuliyyətli bir cavabın ver, oğrunu cəzalandır. Ondan sonra deyə bilərsən ki, sənə məktub yazılacaq. Yazılacaq, yazılmayacaq, o şey bilinmir. Sən 5 ildir mənim müraciətimə baxmırsan. 17 ildir çox insanların müraciətlərinə baxmırsan. Adın da sadə. Adın da elə sadə çıxıb orada qoydu ki, bu məktublar oğurlanır. Vəssalam. Sizin dərdiniz, səriniz ittibatdır. Bunların üstünə xətt çəkək. Bugünkü günə qədər nə olub, olub. Vəssalam. İndən belə yaxşı olacaq. Sizin müraciətlərə baxılacaq. Nətər baxılacaq? Və bu məktublar yoxdur deyə. Hər məktub ona atan gəlib prezident aparatının qabağında gah özün yandırıb, gah prezident aparatının qabağına yorğan döşək gətirib, orada sərib uzanıb, ki dəfələrlə yazmışam, mənim yazıma baxmırsan, mən burada yatıb qalacam. Ya özün vurub yandırıb, yəni o yandıranları da özün görməmsən. Belə çox gülünc, çox gülünc, belə səviyyəsiz gülünc, belə cuya bu insan özün təmizə çıxarmaq istəyir. Sən bu boyda xalqın səsin oğurladımısan, prezident aparatında oğurladımısan. Səbəbkarı sənsən də, oranı yiyəsən sən də. Məktubları oğurladımısan, 17 ildən sonra desən ki, səslər oğurlanıb. Mənlik deyil, bu vaxta qədər itirdiyiniz mülk, can, xəzinə, meşə, çir, maşın, namus söhbəti, mənlikdir. Hə, indən belə orada sistemi dəyişmişəm, mənlik olacaq. Gülməli deyə bu söhbət. Öz Azərbaycanın prezidenti deyir. Prezident aparatında oğurluğu danışır. Oğru cinayətkardır da. Sən bu cinayətkarı tut, cəzalandır, insanlara yüz minlərlə dəyən ziyanı ödətdir. Hə, bu nədir? Sən durub deyirsən ki, oğurlandı da. Hə, oğurlandı nə? Sən qara qaşıva, qara gözüvə aşıq qıb istəni. Sənə görə mən bu boyda oğurluğu keçməliyəm. Mənə bu oğurluqdan sarı bu yalanları mən sübut eləmək istəyirdim. Dərdimi yazmışam sizə. Mənə bu yalanlardan, oğurluqdan sarı, prezident aparatından oğurlanmış məktublardan sarı, mənim anamı infarkt vurdu, mənim anam rəhmətə getdi. Sən mənim anamı qaytar, mənə. Sən durub orada sadə-sadə deməklə döyürək oğurlandı. Sən bilirsən bunun dağında nədir, nə deyanır? Sən bir prezident aparatını idarə edə bilmirsən sən. Sən Azərbaycanı necə idarə edəcəksən? Sənin yanın, səs, yanın, böyrün hamısı oğrudur. Bütün icra hakimləri oğrudur. İcra hakimlərindən nələr danışılır? O boydana talış dağları, masallı meşələri kəsilib satılır, əkşi. Kəsilib satılır. İnsanlar məktubla müraciət edirlər. Məktub oğurlandı, meşə də getdi. Yaxşıdır, sadə bir dənə söz. Oğurlandı da mənlikdir. Nətər sənlikdir bu? Bunu oğurladan sən evindən oğurlanıb da bu. Bu oğurlanana oğuraya sənsən cavabdir. Sənsən bu evi yiyəz sənsən. Yoxsa sadəcə durub deyirsən ki, məktub oğurlandı.
Ve mektup oğurlandı yok. O mektupda sevgi mektubu diyor yok. O mektupda her insanın derdi yazılıb. Her insanın seri yazılıb, derdi yazılıb. Böyük summalar var o mektup. Her bir mektupda. Sana sadə elə belənsi demək diyor. Prostada mektup oğurlanı. Belə diyor. O mektubu oraya yazan şefinden yazmıyor. Burada dert var. Böyük dert var. Mən əlatsızlıqdan sənə yazmışam, emr mi? Əlatsızlıqdan sənə yazmışam, sən də durub sadəcə deyirsən ki, məktub oğurlandı da mənlidir. Nətər sənlik olmur, bu? Oğurları saxlamışsan yanında, özün də deyirsən ki, məktub oğurlandı mənlidir. Buradakı dərdlərə cavab verirsən, 17 ildir müraciət de bu, məktubdur. Məktub sevgi məktub olur. Burada ahnala de, fəryatdır, fəryat. Cəmaatın fəryadını uğurladı mısa necə? Cəmaatın ahnalasını uğurladı mısa necə? Sən indi durub sadəcə deyirsən ki, məktub uğurlandı da. Kimin yanında gözün qarı, gözün altı qaradı? Kimin yanında nə bilim, nə sən sözü deyə bilmirsən? Ramiz Mehdiyev uğurladı. Kim uğurladı bunu? Evin yəhsən sən də. Müjəndi sən xəbərin yoxdur. Buna inanmaq, inanılası deyir bu. Məktub oğurlanıbsa, YouTube vasitəsilə də qoyulub bu. YouTube-a da baxmırsan. Yəni, YouTube-da da oğurlanıb. Bir dəfə axşamlar girib YouTube-a baxmırsan sən, İlham Əliyev ki, Azərbaycanda nələr baş verir? Yaxşı, mən gördüm ki, məktub oğurlanır, məktub çatmır. Mənə belə bir müraciət gəlir. Zəhmət çək, aç indi Araz Quliyevin prezidentə müraciəti YouTube-da. Gör neçənci ildə mən onu qoymuşam. Özdə cənab prezident, cənab prezident. Gör neçənci ildə mən sizə demişəm. 2016-cı il idi, 17-ci ildə. Və o YouTube-a da baxmırsam. Yəni, bu boydana siz həddi halanı keçmişsiniz. Bu boydana insanları insan yerinə saymırsınız. İnsanın müraciətlərində baxmırsınız. Çünki həmin müraciətlər sizə sərf eləmir axı. Həmin müraciətlərin başında dayanan monopoliyalar var. Bunu da sən, İlham Əli, çox gözəl bilirsən. Çox qəşəng bilirsən. Hamısının da kəlləsində dayanan elə birbaşa İlham Əli, sən özünsən. Sən özünsən. Durub oradan damatın başını alladmaya məktub oğurlandı. Elə belə sadə söz deyir bu. Elə belə yumşaq söz deyir bu. Məktub oğurlandı, mənim namusum oğurlandı deməkdir. Mənim arzularım oğurlandı deməkdir. Mənim mülküm oğurlandı deməkdi. O nə deməkdi? Məktub oğurlandı. Prezident aparatından məktub oğurlandı. Prezident aparatının da sahibi sənsin. Deməli, məktubu oğurlayanlar hər rayonlardan gəlib ora müraciət edirlər də. Deməli, rayon icra hakimindən məktubu oğurlayan adam haqq alır. Məktubu göstərir ki, belə bir məktub var icra hakiminin. İcra hakimi. Nağarım bunu. Deyəcək göndər də filan yerə, gələ bu da sənin haqqın. O məktubu oradan uğurlanmaq üçün məqsəd yönlüdür bu. Bunu körpə uşağı da başa düşər ki, bunun mənası var. Bu məntiqlidir. Deməli, hansısa məhzəbə qulluq eləyir bu. Hansısa bir məna çıxır, hansısa bir rüşvət var burada ki, o məktub gedib çatmır orada. Yarı yoldan pınla dönür qayıdır. Sən rüşvətin ən böyüyün özün açırsan, deyirsən, məktuba uğurlandı. Bu bilirsən nə deməkdir? 17 ildə 100 minlərlə insanın arzusu ürəyində qalmaq deməkdir. İnsanın fəryadı ürəyində qalmaq deməkdir. İnsan itkisi deyə bu. Pul itkisi, var dövlət itkisi deyə bu. Müraciət elini sən oradan durub elə sadə prazövmü uğurlandı. Uğurlandı ilə də öyrə. Necə uğurlana bilir bu? Yerin yiyəsən sən, durub özündə deyirsən, oğurlandı. Mən deməli, həmin oğurluğa görə mən ziyan çəkmişəm. Mən ziyan çəkmişəm. Məni kimi insanlar var, milyonlarla ziyan çəkiblər, milyonlarla. Sən həmin milyonlarla ziyan çəkən insanlara sadə durub oradan deyirsən ki, məktub oğurlandı da. Ha, oğurlandı mı? Oğurlayan kimdir? Gələ bilmirsən oğurlayan kimdir? Və bu oğurluğa görə insanlar ziyanlar çəkiblər axı. Özü də deyirsən ki, oğurlandı. Oğru kimdir? Oğru. Oğru statı almalıdır, oğru türmədə oturmalıdır da. Bıxırda işdir,
Baxın, baxın Araz bəy, siz dediniz. Bəli. Deyirsiniz ki, İlham Əliyev deyir ki, oradan məktublar oğurlandı. Elbəttən də bunu demişdi ki, prezident aparatından məktublar buna çatmayıb və oğurlanıb, gəlib buna çatan məktub olmayıb. İlham Əliyev bu sözləri işlətmişdir. Amma məni əsas maraqlandıran o deyil. Bəzi insanlar, indi siz burada ironiyayla danışırsınız, bəzi insanlar bunu başa düşmür ki, əlbəttə ki, o, biz deyirik ki, o oğrunu tut cəzalandır, oğrunu cinayətkarı, ha bu tək oğurluq deyil, onun üstünü örtməkdə, onu açığa çıxartmamaqda, onu cəzalandırmamaqda, elə özü cinayətkarlığın bir cinayətkarlıqdır, yəni bu örtbastır etmək də cinayətkarlıqdır. Yəni, bəli, bu vasitəçidir bu cinayətdə, amma indi baxın bəy, bu deyir ki, oğurluqla mənim xəbərim yoxdur, bu ya oğrunu tutmalıdır. Oğrunu tutmalıdır. O da Ramiz Mehdiyevdir. Yəni, prezident aparatını o idarə edirdi bu günə kimi. Ya Ramiz Mehdiyev tutulmalıdır, ona da İlham Əliyevin belə pis də çıxması götü çatmaz. Ya tutulmalıdır. Əlbəttə ki, bunu Ramiz Mehdiyev eləməyib. Mən inanmıram. Çünki bunu eləyən İlham Əliyevin özüdür. Ona görə də Ramiz Mehdiyevi tutdura bilmir ki, özü onlara cavab yazmıb, heç onun vecinə qalmıb ki, kim nə yazır yazsın, harada ölürlər ölsünlər bu millət, harada qırılır qırılsın. Mənim vecimə də deyil. İndi atır Ramizin boynuna. Ramizin boynuna atdığına İlham Əliyev ged onları tutardı. Ramizi tutardı, türməyə salardı ki, xal bir belə mənə dəstək verib, mənə yazı yazıb, məktub yazıb. Elə insanlar var, balaları öldü həmin müddətdə. Elə insan var, atasını, anasını itirdi. Məktub yazıb, kömək edin. Mənə heç kim kömək eləmir. Ölkədə səhiyyə olmadığına görə məktublar yazıldı bu insana. Tək mal varlığından deyil, can varlığından, sizin ananız rəhmətə getdi. İnfarkt oldu adam. Bəli. Burada ondan getmir söhbət. Burada qlobal, maştablı bir işdən gedir ki, yəni İlham Əliyev bunu vecinə almır. İndi də özü onu boynuna götürməməkdən ötürü. Atır Ramiz Mehdiyevin boynuna və yaxud da prezident aparatında hansısa bir 15-ci şəxsin boynuna ki, onlar verə bilməyib məktubu, oğurlayıblar, çıxarda bilməyiblər. Çıxarda bilməyiblər İlham Əliyev, tut cəzalandır ya da sən yalan danışsan. Sən qabağındakı özün kimi deyil, debil deyil sənin qabağındakı. Bu xalq debil deyil İlham Əliyev. Burada xalqı dolamaqla deyil. Kişi səndir, prezident sən. Çıxıb orada, necə deyirlər, bu, Milli Məclisdə danışırsan. Bir adam kişi olar, adam mənəviyyəti olar. Adam oturub yalan danışa-danışa. Qırmızı sanıysan, qırmızı. Sən qırmızı-qırmızı. O boyda millət vəkillərinin, hansı, heç birinə də başlayın, yoxdur, heç, onlar mənim üçün heç, zibil də deyirlər, zibildən də, onlara aşağılıqdırlar onlar mənim üçün. Onların qabağına çıxırsan, özün seçdiyi millət vəkillərinin, barmaq edirsən ki, bugündən sonra qərarları belə çıxar, elə bir dədənin məktəbidir, sən orada müəllim işləyirsən, sən kimsən, nə bilim, məclisdə göstəriş verirsən, hara zibilisən sən, çıxıb orada göstəriş verirsən, ondan sonra da başlayırsan ki, müxalifət belə gəldi, mənə məktubları vermədilər, mən bilməmişəm, dünyadan xəbər, İlham Əliyev o dəfə də proqramda dedim, sən Marsdan gəlmirsən, Aydan gəlmirsən, haradan gəlmirsən, bu planetdə yaşamırsan, sənin bədbaxt Allah öyrətsin. Araz bəyin işindən Amerikanda xəbəri var, Avstraliyadakı meymunlardan, meymunların, kimquruların xəbəri var. Sənin xəbərin yoxdur bu ölkədə. Bu ölkədə tərtər hadisələri, analar bütün gün orada fəryad edir. Cəmaatın şu an balasını qırdırdınız. Gəncə hadisələrində apardınız. Ondan sonra Bakıda, Hacı Taliyyə məsələsində nə qədər insanların babalarını öldürdünüz. Onlar çıxır fəryad edir. İlham Əliyev, sən cəmaatın su atanına dolamısan mı? Buyurun Araz bəy, devam edin. Mən inanmıram Araz bəy, sözün açığı mən... İlham Əliyev səmimi olduğunu inanmıram. Buyurun. Səmimi deyir axı, ona görə səmimi deyir ki, mənim orada güya bu bəhanə eləyir, insanları inandırmaq istəyir, özüm təmizə çıxarmaq istəyir də. Və yaxşı, məktubları oğurlayıblar. Və YouTube kanalına nə deyirsən? Və YouTube kanalına da hamı çəkib YouTube kanalına qoyur axı. Gəlib prezident aparatının qabağında özlərin yandıranlar da var, qışqırıb səs-küy salanlar da var, YouTube-ə çəkirlər, YouTube-la qoyurlar. Və YouTube kanallarında da görmürsən sən insanların fəryadın. Sən indi özü doğruldumaq istəyirsən ki, güya sən heç bir insanın, insanların fəryadından, heç bir insanın çəkdiyi əzab əziyyətdən sənin xəbərin yoxdur, məktubları oğurlayıblar. Amma məktublarla deyir axı,
YouTube'da da var da. YouTube səhifəsində də var. Çəkilib YouTube'a da qoyulub. Sən məsələ gedib evdə açıb et bir dəfə də olsun YouTube kanallarını açıb baxmırdın ki, Azərbaycanda nələr baş verir? Bir baxım görüm dərtli insanlar YouTube kanallarında nə deyirlərsə, heç birinin də problemini həll eləmirdin axı. Mən də problemimi həll eləməmsən. Sən həll eləmirsən, necə həll eləmirsən? 15 sutka verdirmisən mənə. Ki mən müraciət eləməyim, səsimi qaldırmayım, səsimi çıxartmayım. Belənçi insanları qorxuzmaq olur, belənçi insanların cəsarətin əlindən almaq olur. Siz bu məktubları oğurlayıb deyərkən, siz bilseydiniz ki, xalqın yanında hansı səviyyə düşdünüz. Siz onu özünüz fikirləşin. Fikirləşin ki, xalq indən belə onsuz axal sizi sevmir. Xalqın sizi ilham edir. Həqiqi deyirəmsə, buranı and olsun. Bütün xalq dərddir. Xalqın sizi eşidəcəyi, görəcəyi göz də yoxdur. İndən belə də ki, bu məktubları oğurlayıb deməyinə sən körpə uşağı da inandıra bilməzsən. Çünki məktublardan başqa YouTube-da da var. Facebook-da da var. Yəni orada elə bütün Azərbaycanda bütün bu məmurların elə hamısı oğrudur. Bir dənə məmur sənin kömək üçündən yəni mədəniyyət işçisindən biri gəlib sizə məlumat vermədi ki, İlham Əliyev, YouTube-da belə bir müraciət var. Sirk dünyasını danışır orada, başına gələnləri danışır, Azərbaycanda olanlar danışır. Bir buna baxardınız. Nə oldu elə sizdən başqa deməli, siz heç nə bilmirsiniz. Bütün məmurlar heç nəyədə sizə çatdırmırlar. Çox rahat yaxuzu kənara çəkmək istəyirsiniz. Siz çox rahat özünüzü təmizə çıxartmaq istəyirsiniz. Bu mümkün olası bir haldır. İnsan, orada biri var, YouTube kanalında biri çıxıb deyir ki, masallı meşələrin, talış meşələrində 500 hektardan çox, 500 hektardan çox masallının icra hakimi kəsir doğrayır, öz mebel sexində mebel düzəltdirir, satır. Bunu YouTube-da deyir. Amma YouTube-dan əvvəl deyir, mən 3 ildir yazıram. 3 ildir bu adam yazı ilə müraciət edir. O deyil ancaq cavab gəlir ki, adəti orqanlara müraciət edir. Bu cəmat heyvanlarının otaraq yerlərini itiriblər. Dəfələrlə sizlərə məktublarla müraciət ediblər. Məktublara baxılmayandan sonra, 2-3 ildən sonra götürüblər, video çəkiblər, YouTube-a qoyublar. O videoda görmədik. İnsanların haqqı yiyilir. Hansısa bir müəssisədə işlənilir, verilmir, dəfələrlə yazırlar, yazırlar, o yazıya baxılmır. İnsanlar, jurnalistlər var, çağırırsan çək, telefonla qoyuram, başqa əlacı yoxdur. Heç bir şeyi, heç bir insanların boboydana itkini, boboydana təlafatı, boboydana fəryadı siz məktublardan əlavə YouTube-da da görmürsünüz. Bəs onda siz haranın prezidentisiniz, nəyə lazım prezidentisiniz? Gör insanları nə tər məcburiyyət qarşısına gətirib çıxardırsan sən. Sən nə fikirləşsən ki, sən özü nə fikirləşsən ki, sən özü indi bu polislərin qol gücünə arxayınsansa, dəyişilməyən hakimiyyət yoxdur. Bu hakimiyyət dəyişilməlidir öz kökündən. Çünki hakimiyyətin başında oturan deyir ki, məktubları oğurlayırlar. Güyə insanları inandırıb özünü təmizə çıxarmaq istəyir. Bəs videolar, torpağı alınanlar, evi əlindən çıxanlar, maşının alıb alladanlar, nə bilim, namus üstündə olan bütün söhbətdə məhkəmə yolu ilə həll oluna bilmir, prezident aparatına müraciət edirlər. Prezident aparatı da baxmır, indi də özünü təmizə çıxartmaq üçün deyir ki, məktublar oradan oğurlanır. Həbə oğurlanıbsa, bə YouTube sayfəsi orada girib, hatta bu həftədə bir dəfə də olsun, siz YouTube sayfəsində insanların problemlərin həll eləmədiniz. Şəhid anaları bir aydan çox küçələrdə gəzdilər. Prezident aparatının binasının qarşısında qışqırışırdılar. Siz gör, şəhidimizə bizim necə qiymət verdiniz, siz.
Onlar birinci gün çıxan kimi ora. Yəni siz onların birinci günü problemlərin həll eləyiniz ki, bütün dünyaya yayılmasın. Siz onu bir 20 gün hansı məqsədlə, bir ay hansı məqsədlə küçələrdə süründürdünüz, ondan sonra tulapayı kimi verdiniz onlara. 3000, 2000, 1000 manat, bax belənci verdiniz onlara. Şəhid analarına siz qiymət qoymadınız. İndi onlar da YouTube səhifəsində deyirlər şəhid analar. Ondan da bizim əzizlərimiz yoxdur ki, onlardan da bizim əzizlərimiz yoxdur ki, siz onları bir ay incitdiniz, Azərbaycan xalqı heç vaxt bunu sizə bağışlamayacaq. Siz bunu biləsiniz. Siz indi çıxıb deyirsiniz ki, məktublar mənə çatmadı, mən təmizəm, düzəm, akazivatca yanımdakılar mənim oğruymuş. Ha, yanımdakı sən özün deyirsən oğrudur. Oğruyu tutmurlar. Oğruyu tuturlar, cəzalandırırlar. 17 ildir bu oğrular sənin yanında, ətrafındadır. Sən heç, onda sən Azərbaycanı idarə eləməmsən ki. Azərbaycanın bütün səsi oğurlanıb, mülkü oğurlanıb, namus oğurlanıb, nə bilim, meşə oğurlanıb. Elə hər yer, hər tərəf oğurlanıb. Sizin bundan xəbəriniz yoxdur. Hə? Bəs siz güya bilmirsiniz ki, orada oturan deputatlar var, ha? Deputatların qabağında çıxış eləyirdini, onların səsləri də oğurlanıb, bilmirsən, sən çox, hər şeyi çox gözəl bilirsin. Hər şeyi çox gözəl bilirsin. Ancaq arxainsan, sən İlham Əliyev, çox arxainsan sən. Özlə ki, sən arxainsan, mən millətimin polislərini arxainsan sən. Ki, çıxacaqlar, dəyinə ilə saxlayacaqlar, nadayı demirsən ki, valla qranan da olsun, polislər də bezib səndən. Bu boyda da yalan olar. Məktubları oğurladılar. Yaxşı bəhanə tapmışsan sən. Cahıla yaraşası söhbət edir. Məktubları oğurladılar, oğrunu çıxar üzər. Cəsarətin yoxdur. Tutasan, çıxardasan, onu birbaşa aslayasan. Onu edam eləyəsən. Mənim fəryadımı oğurlayıb o. Məktub döyürür bu. Bu sevgi məktubu döyürür. Mənim dərdimdir. Mənim arzularımdır. Mənim arzularımdır, mən Azərbaycanda görmək istədiyim işlərdir bu oğurlanın. Belə-belə məktub deyir, sevgi məktubu mən sənə yazmamışam. Mən sənə fəryad məktubu yazmışam. Ondan da sonra mən YouTube-ə çıxıb, YouTube vasitəsilə sizə müraciət eləmişəm. Ona da baxmam. Nə istəyirdim mən? Deyirdim, Qarabağ əlilliyimi versinlər. Vermirdilər, sizə müraciət eləyirdim. Mənim bütün dokumentlərim. Hamısı var, hamısı. 8 dəfə VİTEK-lə müraciət eləmişəm. İnternetlə. 2 aydan bir müraciət olunur da. Həməşə gəlir, əlavə müalicəyə ehtiyacı var. 25 illik yarıya, sümük deşiyinə nə əlavə müalicə olmalıdır? Gedirəm Şirvanda, travmatologun yanında, deyirəm, bu əlavə müalicə nə deyir, bu nağarmaq lazımdır. Bir ay qardaş, orada sümük deşiyi var. Mən ora nağarım, şifaprovka yaxım. Pul verməsi mümkündür, hə? Pulun da hamısının tasının böyüyü birbaşa prezident aparatına gəlir, bəli. UNESCO aparatına gedir, bəli. Tas var. Ya özünə ged, nə eləyirsən, eləyə verməyəcəm. Pulu ver, şəkli çəkdir. Azərbaycanda bu deyil, Azərbaycanda bu koronavirus virusundan ən pis virus rüşvət virusu deyil, insanları öldürür, burada öldürür. Acından öldürür. Acından. Özləri özlərin öldürürlər. O bilirsən ki, virus günah qazandırmaq olur da virus. Ay, insanlar bir dəqiqə yalvarır. Ay Allah, sən koronavirus. Gəl məni tut, mənim canım qutarsın bunlardan. Bu yaşayışda mənim canım qutarsın. Qarabağda mən döyüşmüşəm. Bu mənim bağ qəzetlərim. Dostlarımdır, hamısı yanımda. Bu mənim haqqımda yazılan, bunları da göndərmişəm, hamısı məktubların arasında qoyub göndərmişəm. Mənim haqqımda yazılan Şirürəkli Araz məqaləsi göndərmişəm, sizə göndərmişəm. Bu da rencinin burada aydın açıq görsənir, güllə yarası görsənir. Biraz aşağı tutar. Sümük deşiyi görsənir. Aşağı, özünüz tərəfə, özünüz tərəfə, üzünüz tərəfə. Ayrıca o qədər. Yox, düz çəkmişdiniz birinci. Aha, biraz da ayrıca bu. Bak da, bak da. Bak, görsən. Görsən, bu boyana deşik doğru.
onun nə əlavə müalicəyə ehtiyacı var, mənim başım çıxmır. Mən 25 il Ukraynada orada ben axırıncı bu 2 ilə orada müharibə başlayanda volontyorluq elirdim Azərbaycanın adından. Mən orada orduya kömək elirdim. Mən orada 25 il işləyərək Azərbaycanın bayrağını qaldırmışam mən yüksəklərə. Gör, məsələn, mən Ukraynaya üz eləyib qayıda bilmədim. Ona görə ki, mən Ukraynada hər işləyən bütün hər bir vaxtı Azərbaycanın təbliğini aparmışam ki, Azərbaycana gedəcəm, orada sirk məktəbləri açılacaq, sirk dünyasını qaldıracağım. Azərbaycanda sirk dünyası nol səviyyəsindədir. Sirk məktəbləri olsun, sirk kollektivi olsun, bütün dünyada öz mədəniyyət mənəviyyətimizlə Azərbaycanımızı təbliğ eləyək. Və Azərbaycanı necə təbliğ eləyək, nəyinə təbliğ eləməliyik biz dünyada? Mədəniyyətimizlə təbliğ eləməliyik də. Məni Ukraynada pazar olədim, nəsə? Bir dəfə açıb baxmadım ki, YouTube-da baxmışam, mən bilirəm, baxmışam. Amma monopoliya olduğuna görə öz xeyir üzrən sarı Azərbaycan gənclərinə sirk dərnəyi öyrədilməsin deyə Azərbaycanda bu dünyanı yatızdırırsın. Amma Azərbaycanda sirkavo insanlar çoxdur. Sirkavo insanlar çoxdur. Gəlib Azərbaycanda sirk dünyasını qaldırmaq istəyirik biz. Azərbaycana bizi bıraxmırlar, güəsən bilmirsən. Bakı dövlət sirki nə işləri görür, güəsən bilmirsən. Oradan milyonlar verirlər, haqlar çatır, sizə güəsən bilmirsən. Sən hər şeyi bilirsən. Dekabrın axırında o zavodlarda olan zavodlara biletlər paylanır. Həmin biletlərlə də zavodlarda olan asla atıq pırlar çıxır. Bunlar ara gedir. Bunlar gedir əlbəttə ki, prezident aparatından başqası da heç nə bilmir. Yəni, gülməli-gülməli söz danışmır. Məktublardan mənə xəbər. Yəni, sizin dərdiniz, sərinizdən mənə xəbərim yoxdur. Gedin, öz işinizlə məşğul olun. İndən belə sən yazarsan, mən baxaram. Deməli, o atalar sözü var ya, bir dənə nə bilim, tuman, qoca qarı nə olandan sonra tuman bağım bərkitdi. Elə şey olur. Mənə dəgən dəci, sən indən belə güvə nəsə eləmək istəyirsən, sənə o ağlığa gətirmir. Sən istefu ver, İlham Əliyev, çıx get. Sən həmin deputatların qarşısında özün öz nöqtüyü vurdun xalqa qarşı. İndi bu məktub oğurluğu ilə əlaqədər, gör xalq sizə nələr deyib, çıx xalqın içərisində onsuz da sənin yaltaqların var. Azərbaycanda iki dənə təbəqə yaşayır da. Yaltaqlarla aliqarxlar. Vəssalam. Yaltaq adam da qorxaq olar, qorxaq adam da oğraş olar. Orta səviyyə yaşamır. Burada yaşamaq üçün gələ yaltaq olasın. Əgər mən məsələ indi çıxıb orada, nə bilim, yaltaqlansaydım, ya nəsə belə yaltaq-yaltaq bəzi qazilər kimi söhbət eləsəydim, bəlkə mənə də nəsə də verərdim. Ancaq, mən yaltaqlana bilmirəm axı. Hamını sən yaltaq oğraş eləyə bilməzsən axı. Nətər yəni, sən də bir kişinin oğlusan, mən də bir kişinin oğluyam. Nə olsun, sən prezident oğlusan, mən matarist oğluyam. Nə olsun, mən də kişiyəm axı, mən də əqidəm var, mənliqim var. Niyə görə mən sən yaltaqlanmalıyam? Müraciətdir eləmişəm, cənabdir demişəm. Və onlara da baxmam sən axı. Çünki... Özün də bilirsən ki, burada yiyinti var. Buradan küllü miqdarda pul gəlir. Ona görə də ora dəqə bilməzsən sən. Mən 5 ildir çirkdən danışıram, 5 ildir çirki araşdırmırsan. Nə var, nə yoxdur burada. Çirk dünyası Azərbaycanda nə oldu? Azərbaycana ən küllü miqdarda xeyir verən bir dövlət çirkdir, çirk, biznes şovdur. Onun proyekti məndə var. At, bax, Araz Quliyevin prezidentə müraciəti. Orada danışıram öz lahəmi. Araz Quliyevin nakam arzuları. Orada at, mütləq bax. Orada danışıram mən. Bütün öz proqramımı orada danışıram mən nələr görmək istəyirdim Azərbaycanda. Araz Quliyevin... Özün yandırmağa cəhd etdi. Aç bax, bütün lahəmi mən orada danışıram. Bura baxan qardaşlardan xahiş edirəm. Orada açıb baxsınlar ki, mən Azərbaycanda nələr eləmək istəyirdim.
Nələr öz övladlarımıza, öz gənclərimizə dərinə görə arxasında axan çirkavoy insanlar var. Bütün Yerevan'ın da çirk kollektivi var, Gruziyanın da var, Özbek. Her yerim var kişi. Yeganə ölkə Azərbaycandır ki, Azərbaycanda bir çirk var, bir Arif Bağırzadə var, bir de 5-6 nəfər işçi var, vəssalam. Niye be? Çirkavoy burada, insanlar hamısı burada olabilir, ben sizden razı değilim. Azərbaycanda bir dənə çirk yoktur. Azərbaycanda 3 dənə çirk var. Bir dövlət çirkidir. Sizin belki haberiniz yoxdur. İki prezident aparatıdır. Üçüncü sirkdə o günkü nədir o? Deputatlar yığışan yer. Deputatxana. Bu üç tane qəşək sirk var. Bunu da baş sirkacı İlham Əliyevdir. Yalandan burada hoppanır düşürün. Bir gün nəsə eləmək istəyir. Azərbaycanda üç sirk. Üç sirk var. Hörmətli Araz Bey. Devam edin. Siz diyorsunuz bəy. Ona görə ki bu üç sirkdir. Ona görə ki bu boyda Luziyadır. Sən elə bir söz dedin ki, bu pişmiş toğun gülməyə gəlir. Bu nifrətə, Bakı Azərbaycanda sizlərə qarşı nifrət var. Nifrətə düşar oldu bu. Bir sənin insanlar nə dedi? Da sən mənim məktubumu oğurladımsan, oğurladımsan. Və mənim YouTube səhifəmdə də qoymuşam. Ona niyə baxmamsan sən? O nə deməkdir? Məktubu oğurladımışam. Məktubu oğurlayıblar. Prezidentsə sən, bir razıbetkun yox deyirsən, bütün küçələrdə işverənlərin var, yaltaqların var. Pırla hamını çoxun almışsan, yaltaqları hansısa bir yollardan almışsan. Hə? Prezident aparatında sənin yaltağın yoxdur, sənə söz deyən yoxdur. Azərbaycanda yəni sənsiz nəsə olur, şov göstərirsən, icra hakimin çıxardırsan, vay bundan mı xəbəri yox imiş ki? Bu ara bile 1 milyon verib girib, 500 bin verib girib, ondan haberin yoxdur. Bütün özün də deyirsən, şəhiyyədə uğurruq, nə bilim, təhsildə uğurruq, o da o sırağa günləri deyirsən də, bunu indi ayırmısan sən, yoxsa cəmatın torbasını tikirsən, özü yaxşı eləmək istəyirsən sən. Daha bu 17 ildə sən bunlardan haberin yox idisa, bütün insanlar çıxıb deyirdilər ki, rüşvət içində batırıq, rüşvət içində batırıq. 17 il elə sən bunu eşitmişsən də. Elə 17, 5 il bundan qabaq bu hərəkətləri eləyirdin də. İndi nə eləyirsən ki sən? Bax, özün də çıxıb təsdiq eləyirsən ha. Bax, mənim filan prezidentdə xəbərim yox idi ki, 10-10 dəyə villası var, zavodları var, insanlar sağlamlığını itiriblər, uşaqlarının sağlamlığın itiriblər, hamısı zəif böyüyür. Sən elə indi deyirsən, görsən indi deməklə özvə bir, nə bilim, güc axtarırsan xalqda, xalqdan inam axtarırsan, o nə təhər olan şeydir, indi sən hər icra hakimini ikisinin üçün çıxar. Bu boyda zavodlar satılıb, bu boyda 40-a yaxın zavod elə Şirvanda satılıb. O pambıq zavodunun dərdin deyənlər var, aksiya qoyublar. Onlar 10 dəfədən çox aksiyadandılar deyəsən. 10 dəfədən çox öz aksiyaların tələbi için məktublardan beziblər, YouTube'a keçiblər. Gəlirlər prezident aparatının qabağında hər 20 gündən bir aksiya keçirdirlər. Onların da sözü sizə çatmır. Nə tərdiyanı çatmır? Mənə başım düşmür. Siz Azərbaycanın prezidenti deyirsiniz. Siz indiyə qədər heç nəyi həll eləməmişsiniz. İndən belə deyirsiniz ki, mən nəyəsə həll eləyə bilərəm, mənim heç sənə xəbərim yox idi. Sənin xəbərin yox idi, cələ yox idi, cəhənnəmə yox idi. Sənin xəbərin yoxdur deyənə mən zülüm çəkməliyəm, mən əziyyət çəkməliydim, mənim anam ölməliydi, insanların balaları xırda-xırda böyüməliydi. Sənə deyirlər uşaq pulum ver, niyə vermir sənə? Niyə vermir sənə uşaq pulum? Bundan da xəbərin yoxdur. Hər ailədə bir dənə, iki dənə doğulur. İki dənə doğulur, bir dənə doğulur, iki dənə doğulur. O da ki, sən bu da bilmirsən, bütün raddonlarda nə boyda nə pırlar deyil, bilmirsən. Bir, əgər sən Azərbaycanlısansa, millətin inkişafını istəyirsənsə, sən bunu 10 il bundan qabaq bilməliydin, uşaq pulun verməliydin ki, uşaqlarda inkişaf olsun, uşaqlar irəliyə geçsinlər. Sən bugünkü günə qədər onu eləmirsən, isən. Sən onu eləmirsən. Körpə uşaqlar da çıxır deyir ki, prezident mənim pulumu ver, mən alma yemək istəyirəm. Prezident mənim pulumu ver, mən marojla yemək istəyirəm. Ay, bülə, İlham Əli.
sən Azərbaycanı nahal aparmışsan. Mən o vaxtı, o vaxtı mən çox səhv elədim. Bax, bu Azərbaycanın yeni partiyası. Elə üç gündən bir mən bunu əzirdim. Bax, görsən, at kör gözlərinlə yaxşı bax. Görsən, İmam Əli. Bir az böyle tut görün bəy, o nədir? Yox, özünüz tərəf, aha. Yeni Azərbaycan partiyası Aras Quruyev. Bəli, sizin YAP partiyasının kağızınızdır, elə deyil mi? Bəli, bu da ki, lap birincilərdən olmuşam, əmin. Lap birincilərdən. O vaxtı rəhmətli Heydər Əliyev gəlib müharibəyə saxladı. İndi bir cür hərə bir cür deyil. İndi onun sübutları olmaq lazımdır. Mən o müharibənin dayanmağına görə indi başqa cür deyirlər. İndi o tarix göstərər. Oldum mən YAP-ın üzvü. Mən Ukraynada yaşaya yaşaya Azərbaycanı təbliğ eləyə. Mən sənə dəstək eləmişəm. Mən sənə dəstək vermişəm. Mən sən dünənki günü mənim fəryadıma cavab vermişsən. Mənə deyirsən ki, sən, mənə deyirsən, məktub yazanlardan biri mənəmi, mənə deyirsən ki, ara sən məktubu oğradılar, mən də sənə deyirəm İlham Əliyev, mənə YouTube səhifəmdə də var axı, o da görmədin, mən anladırsan, insanları aldatdıqlar o. Ha, görsən, özü vası yaxşı bax ha, bunu sən qazandın, məni saymırsan, məni aldatırsan hə. O da bu virüsdür, virüs. Bu yerə çöldə mən elə yandıram ki, bu virüs ilim-ilim içsin. Mən bu çöldə yandıracam onu. Araz bəy. Mən bunu... Araz bəy, xahiş edirəm, başınıza dönərəm. Onu yandırandan sonra bastırım. Xahiş edirəm ki, o virüs çölə çıxmasın. Yandıraq, İlham Əliyev. Gör, sənin o məktubları ki, didin ha, oğurlanıb xəbərin yoxdur ha. Bax, o cür mən əsəbləşdim. Mənim arzularımı oğurladımsan, neysə, sən oğurladımsan. Evin yiyəz sən səni, atalıq eləyən sən idin, İlham Əli. Sən mənim arzularımı oğurladımsan. Bax, mənim arzularım da var, bu Azərbaycan yeni partiyasının dalba yox partiyanı dilləğv eləyirəm. Məktubları oğurlanan insanlar... Xumbax partiyanın üzvüsü. Onları bax bu günə salın. Gündüz İlham Əliyev. Cirbaşlıq eləməyib, bilmək səndən qorxuruq biz. Bilmək sən əcdahasan, polisə arxainsan. Bir dəyə canımız var da bizim. Bir dəyə canımız var. Səndən heç kim nə qorxmur, nə də çəkinmir. Sən insanları gör, nə yerə gətirib çıxarmışsan, özündə barmağı belə-belə eləyirsən. Barmağı sən kimlərə eləyirsən? Yaltaqlara, götüyü yalayanlara var, belə-belə eləyirsən. Sən bizə barmağı belə-belə eləyənməz səni. Sən bilirsən, sən nə qayırdın? Sən mənim məktubumu uğurladımsan, ha? Sən mənim arzumu uğurladımsan. Sən mənim istəqimi, sən mənim fəryadımı uğurladımsan. Və YouTube-də sən mənə anladmaq istəyirdin, qanacağın qabiliyyətin olsun sən. Bəsli xalqı anladın sən. Bəsli xalqı yığdın bağaza. Xalq bezib səndən. Oğraş gələndən bezib səndən. Atun atamın coğur için halk bezib səndən. Təhvil ver, başva çare qal. Xalqa tərəf gəl, başva çare qal. Xalqa tərəf gəl. Nə tər gəlirsən, necə elirsən, özün bilərsən, o şey gecdir. Gecdir. İnqilabdır, inqilab. Bunu bilərsən, insanları sən bu yerə gətirib çıxarmışsan. Sən bunu bilərsən. Nə səndən heç kim qorxmur, nə sənin polisindən heç kim qorxmur. Polis də mənim millətimdir. Polisi də bezara gətirmişsən. Polis deyir ki, bu cür haqsızlığa mən dözə bilmirəm ucu. Sənə heç kim dözə bilmir, hə? Mən Qarabağda döyüşəndə sən Moskvada kurtka satırdın. Hazırın naziri gəldin, neftsüzün, namus geriyə, zülümət bizim. Çıxın gedin, qoy insan kimi yaşayaq ona. Qoy insan kimi, haçana qədər gedəcəksən, hə sən? Hara gedirsən, hə sən? Sən özün bilirsən hara gedirsən, Səddam da gedirdi, Qəddafı da gedirdi. Gətirib o yerə çıxartma. Sən o yerdə diyanmışsan, onu sən özün istəyirsən. Axırı bu bardaq partlayacaq, bunu mən sənə deyirəm. Əlindən nə gəlirsən, mənə tutturmaq, gəl tutdur. Mən türmədən qorxur, amma. Ha, 30 da ver, bir ay da ver, 5 gün de ver, 20 gün de ver, ha? Şöyle, sen beni tutacaksan,
tut da, çütürmədə yatar da. Mən xalqımın uğrunda nəinki şəhid olmaq istəyirəm, şəhid olmaq istəyirəm. O dünyaya gedənlər şəhidli adı hər oğla qismət olmur, hə. Mən xalqımın yolunda 15 ildə alaram, şəhid də olaram, nə tutulanlardan mən artıq oğlanam, əski oğlanam. Mən onlardan əskiyəm ki, artıq dövürəm. 30 vermə, mənə 2 aydır, 5 aydır, 3 aydır. Nə verirsən, ver. Amma sən nifrəti qazandın. Sən öz yalanınla o sözü dedin ki, mənim məktublardan xəbərim yoxdur. Şölə məktublardan, YouTube'dan da xəbərin yoxdur, ya maska. Adam ola, Azərbaycandıyam, özə Şirvan şəhərindəyəm. Yaşayışımı da ki, o da İsrağa günlərə göstərmişəm. Evim Kürt çatlağından partlaqdır. Nə var, nə var, siz yaxşı yaşayacaqsınız deyə, ha millətim, sizə deyirəm, ha. Ya bunlar kimdir bunlardan qorxuruq, ha bizə? Sən yaxşı yaşayarsan deyə, bizim evlatlar sürünməlidir, ha. Xiyarlar bilə. Adam olun, ha. Eşşək olmayın, ha. Milletimi gör, nə hala gətirib çıxarmışsan sən. Nə güllələtdir, öldü. Əlindən o gəlir də sən. O da sən cəsaratın çatmaz. O da cəsaratın çatmaz. Sən cəsaratın çatan oğlansan sən, oğrunu çıxar qoy üzə. Dinən ay oğru. Sənə görə, mənə görə nələr dedilər, çıxar qoy üzə. Sənə bundan da pis deyəcəm mən. Hər həftə bir dəfə çıxıb sənə deyəcəm. Kimsə nə mən səndən qorxam. Mənim öz millətimlə mənə tutdurursam, tutdur da Allah canını uzaq eləsin. Düdüklər belə. Bəs durun, ağlınızı yığın baş üzə. Ağlınızı sizdən heç kim qorxmur. Bildin? Qorxu söhbəti çəkin qoyun qırağa. Biz kişi ilə döyüşər, kişi ilə vuruşar, kişi ilə sözü çəp gələr. Namusumuzu, qeyriyyətimizi keç qiymətinə satırsınız belə. Əlimizdən gedib, hər şeyimizi əlimizdən almışsınız. Nədən qorxmalıyam, mən? Qorxu sözü yaraşmır, kişiyə. Qorxu sözü yaraşmır. Biz qabaqda bizim hansı zülmətlərimiz olacaq, hansı əziyyətlərimiz olacaq. O vaxtı biz cəsarət getdik, Qarabağda döyüşdük. Orada qorxu orada var idi. Orada da bir dənə arzu ilə yaşayırdıq. Ay Allah, şəhidli adı qismət elə mənə. Ay Allah, şəhidli adı qismət elə mənə. Gənə də deyirəm, ay Allah, şəhidli adı qismət elə mənə. Bir dənə eşitdim, dedilər ki, ölüdən ora gedəndə soruşurlar ki, geri qayıtmaq istəyirsən. O ölən deyir ki, yox, deyir, niyə? Deyir, orada deyir, can vermə məsələsi var. Ən pisi can vermə məsələsidir. Deyir, ancaq şəhiddən soruşurlar, geri qayıtmaq istəyirsən, deyir, bəli, qayıtmaq istəyirəm. Orada can verən də deyir, yağla bal kimi can verirsən. Xalqımın yolunda mən şəhid olaram, tutsaq olaram və azadlığı qazanmaq üçün nə eləməliyəm mən? Sizi kimlərdən qutarmaq üçün nə eləməliyik? Biz cahil kişilər nə eləməliyik? Xalqımı bu rüşvət xorlardan qutarmaq üçün nə eləməliyik biz, hə? Deməli, sizlər varsınızsa, bizim övladlarımız, nəsillərimiz 20 il qabağı fikirləşəkdə. Mənim oğlumun oğlu nə tər yaşamalıdır, qızımın qızı nə tər yaşamalıdır. Axırı biz bu günə bir surat qoymalıyıq da, bilə. Mən tutulacamsa, mənə kimi oğlanlar var. Çıxın, siz də kəsin, doğruyun atmağına. Sizin də məktubunuz oğurlanır. Sizin də səsiniz, fəryadınız oğurlanır. Qoyun tək olmayayım da, mən. Qoyun tək olmayayım. Siz də gəlin. Hasana qədər 5 dənə partiya sıranı tutacaqlar, qoy tutsunlar. Haqqımız var bizim kəsməyə. Bu, iğrənc partiyadır. Gör, partiyanın yiyəsi yalan danışıb xalqa deməklə görünə deyir. Deyir ki, məktublardan, mən səni deyir xalq saymıram. Sənin fəryadı oğrayıblar, oğrayanı da mən tutmuram. Mən ona vasitəçiyəm. Sənin sözündən belə çıxdı. Bildin? Səni kimi mən prezident görmək istəmirəm Azərbaycan. Bir dəqiqə Qaraz bəy, zəngimiz var. Sən də Azərbaycanlısan. Yürüş. Buyurun xanım. Qaraz bəy zəng var studiyaya. Buyurun. Qaraz bəy də salamlayıram. Salam olsun. Bizim bu prezident, bizim deyəndə ki, ermənilərin prezidenti çıxış eləyib məktublar barəsində. Mən özüm şəxsən. Neçə illərdir, mən çox istəyirəm, o bu efiri dinləyirsə, nə bilim, bunu kəsib hamı paylaşsın, ona getsin, çatsın. Neçə illərdir mən məktub yazıram. Mən, qaynatam, qaynəsində qohum dəqrəbədə adam qalmayıb, məktub yazırım.
Necə deyək ki, mənə çatmıyor? Prezident aparatına kim aparıb göndərmişik? Məktublar yazılır, bu bizə ariyə qoyur. Bu indi görür ki, uşaq bu, bunun boynu yoğun, peysər yığını bunun polisləri var. Uşaq görür ki, xalq bundan da qorxmur, dubinkadan da qorxmur, ayağa qalxır deyə. Çıxıb indi, cəmaatla məzərlənir. Bəsdir, az oynayın bu cəmaatın hissləri ilə, bu millətin mənəviyyəti ilə az oynayın. Bu millət həmən o xalqdır ki, bu xalq. 88-90-cı illərdə meydanda, tankın qabağında duran, əli yalın heç nəsiz durmuşdular. Həmən bu millətdir, az məzələn darisi ilə. Yıx bu qohum əqrəbəli nazirləri, bu elməli küçükləri ayaqlamaqla. Bir dəfəli rədd olun buradan. İstəmirik, nə sənə məktub yazılır, nə heç nə istəmirik, nə uşaq pul istəmirik, heç nə istəmirik. Sadəcə çıx, ged artıq, heç nə istəmirik. Biz bu zülümdən səndən qutarmalıyıq. Bu bəzi qorxaqlarda demək istəyirəm ki, biz ölməmişik, Araz bəy biz deyir, Allah Araz bəy var eləsin. Ölümdən biz uca ölmüşük, biz niyə yaşayırıq, mən bilmirəm. Bizim nə günümüz yoxdur, nə gecəmiz yoxdur. Uşağı necə böyüdürük bilmirik, çölə necə çıxırıq bilmirik. Mani qalmış ancaq bütün kanallardakı. Kim bizə çare tapacaq, kim bizə kömək olacaq, harada çıxış yolu biz axtarırıq, qalmışıq biz YouTube-da, internetdə pullar xərcləyib oturmuşuq burada, ayyuham, Allah sizin bəlanızı versin, yetər də artıq, götür bu sülaləvi, erməni nazirlərini götür, rədd olardı. Əli Kərimli şərt qoyub bunun qarşısında, bunlar danışığa çağırırlar axı cəfəni, Əli Kərimli şərtlərini deyib ki, yox, bu yol verilməzdir, nə istədik səndən, azad toplaşma istədik, siyasi məhdudların azadlığını istədik, nə istədik səndən, çünki sən çox gözəl görsən ki, bu şərtlər olsa, sən bir gündə devrilərsən, istəmirik, ay cəmat, uşaq pulu yazmayın ora, heç nə yazmayın ora, azadlıq, ancaq azadlıq, təşkilatlanmaq, 100 min olub meydana çıxmalıyıq, istəmirik, başa düşürsünüz, nə bu nazirləri istəmirik, bunlar ermənidən belə qorxmayıb, bəzi qorxaqları deyərəm, monitor qarşısında oturanlar, ermənidən belə qorxmayıb, Qarabağda döyüşən alçaqlar, indi meydana çıxmaqdan qorxurlar, bəzilərim deyirəm, ha, oturublar mənim üçün evdə deyinirlər arvadlar kimi, yetər də artıq, bəsdir, görürsünüz ki, qorxaya düşüb, açıq, deyir ki, mənə çatmayın, açıq qorxa onu deyir uşaq, ki, mənə məktublarını çatmayıb, oğurlayıblar, açıq, sənin məktubu, bizim məktubumuzu sənə çatdırmayıb, oğurlayıblarsa, sənə onda nazirləri nitmir. Sən buna necə idarə edirsən bu ölkəni, mənə çatmıyor, bu ölkə necə idarə olunur, kim masdan idarə edirlər bu ölkəni? Bu qədər imamətdir mi? Qalmışlayım. Təşəkkürlər xanım, minnətlərim qoşulduğunuz üçün. Araz bəy, Azərbaycan xanımlardır. Sağ olsun mənim bacım, çox gözəl vurğuladı. Heç nə istəmək lazımdır. Bax, bu bacımın gördüyündə gözəl danışdı. Allah canını sağ eləsin. Bax, görsən, gör bacım bizlərdən nə istəyir. Biz igidlər, biz qardaş, oğlanlar, biz cahillər irəli gəlməliyik də. Bu bacıların fəryadına biz qoşulmalıyıq da. Kimdir ki, mən bundan qorxam? Baran düdüydü. Hə? Baran düdüydü. Kimdir bu? Kimdir bu? Hə? Kimdir bu mənim övladımı bilin bu gündə yaşadan kimdir bu? Bundan qorxuram, 30 günündən qorxuram. Hə, tarix deyir bu. Siz də çıxın, cırın, yandırın, düşün tarixə. Araz bəy, həqiqətən bir yaxın. Bir qəhrəman, tarix, tarix. İnqilab deyir bu, inqilab. Düzdür, doğrudan da, həqiqətən də. İnqilab, ya, qapa-qapa gedəcəksən sən. Sən ölsən, qapa-qapa gedəcəksən. Nə elətdirirsən, nə elətdirəsən, mənə öz millətimə döydürəsən. Mənə əl qaldıracaqlar. Və mən çıxıb mən onları tapmayacaq, sözümüzü deməyəcək. Əgər bu inqilab başlayırsa, bu Rusiyada da başlayıb, ay cəmar. Quruziyada da başlayıb, ay cəmar. Mı bilin, hə, ayıqdır. Və mənə kimi irəli gəlin, sözünüzü deyin, bu hərəkətləri eləyin, düşün tarixə. Tarix deyib bunlar. Tarix üçün bənətəli olmalıyıq ki, biz tarixə düşməliyik. Və biz gedməliyik qabaqda, biz sözümüzü deməliyik. Bizim qardaşlar da bizə qoşulmalıdırlar. Nə elə Azərbaycanın bu haqsızlığın elə yeni partiyadan görən mən, həm, dərdi çəkən mən, həm, mənə kimi yüzlərinizin orada məktubu var, çıxında, elə meydanda qalan tək mən, həm, həm, sizə çıxın yandırında, bir aydır, bir aydır, nəsə qələt edin məhzusa. Dur, cərət tutun, cərətlə məhzusun. Sibirin türmələrində olunuram ki, Azərbaycanın türmələrində olunam, orada da sözümü deyirəm mən. Siyasi məhbus adı. Hər oğla qismət olmur, siyasi məhbus, bu Qarabağ veteranı kimi bir addır. Qarabağ 50 kimi bir addır. Alında, süz də alında, tap batırıb alında, çıxarın da, bu da bu yandırın, doğrun, doğram, doğram eləyin. Da, yap, qar, inqilabdır, yap. Sən ölü inqilabdır. Dədün coğrusun, dədəmin coğrusun inqilabdır. Mən bu cür xalqımı yaşamağa qoymaram, bacım gör oradan çıxın nə deyir,
Bacım o şey can ayırır be. Deyir ki, mən səndən deyir uşaq pul istəmirəm. Mən sənin rədd olub çıxıb gedməliyəm. Bir bacımız da var, buyurun. Buna səs verməliyəm. Səsinə səs verməliyəm, ay la. Bunu biləsən. Buyurun bacım. Bil. Buyurun, buyurun. Buyurun, əfirdəsiz. Buyurun, buyurun. Axşamınız xeyir olsun. Mədəddin, səni salamlayıram. Azərbaycan xalqını, Araz bəyə salamlayıram. Hamınıza salamlayıram burdan. Salam. Salam. Buyurun, buyurun, eşidirik sizi. Araz bəy, Allah səndən razı olsun. Səni kimi oğullardan çox olsun, qardaş. Allah sağ uzun ömür, can sağlığı versin. Sən belə, səni kimi belə oğulların 10 dənəsi çıxsa, deyən o Allaha Azərbaycan qutarar. Amma deyirlərin millətin gözünü qorxudurlar. Bir dubinka, bir sillə, bir təpi ikisinin gözünü qorxutmaz. Onda gələn mən o meydanlarda ölərdim də. 5 dəfə içəri gibi çıxmışam bu xalqın üstündə. Amma bir dəfə xalqım sağ olsun, gene də xalqım sağ olsun. Mən həmin o qadına 17 şəhid verən qadına, bir sülalədən. İki qardaşımı, yoldaşımı şəhid verən qadına. İnan o Allaha, bax bu Aral bəy danışdırsa qardaşım olsun, danışdırsa orada mənə bədənimdə tüklərim biz-biz olur. İlhamdan qorxulur biz. İlham haramı köpəkdi mən qorxam. Haramı köpəkdi mən ondan qorxam. Kimdi mən ondan qorxam? Qoyundan qorxan qut saxlamaz, qoyundan qorxan qut saxlamır. Artıq bu qorxu sözünü yığışdır bizim Azərbaycanın hələ özəlliklə. Qadınları heç olsa qorxmurlar. Kişilərlə bu söz iş yaraşmış. Nə qorxmadım, sən prezident olub mənim nəyimdən maraqlandın ki? Bir dəfə mən bir evdən üç dənə şəhidimi vermişəm, bir sualərimdən də 17. Bir dəfə gəlib maraqlanırsa, bu qadın nə yedi, nə içdi, nə haydı, harda qalır. 28 ildən kişinin oldu, 94-cü ildən 26-28 idi. Mən ev üçrətindəyəm, hələ mənim evim verilmir. Nəyə görə bilirsiniz? Xalqın tərəfində, haqqı deyirəm deyə. 28 ilə neçə dənə papaqlar boş qaldı. Papağım boş qalsın, bir qeyrət köpək ilham. Sən bizim əməlində başlayacaq boğazımızı kəsirsən. Sən ermənisən, erməni. Erməni adam, öldürmə, öldürün də bu ermənini. Niyə öldürmüşsün? Yunus kimi bəncədən Bakıdan biri çıxıldırır. Avropa, Avropa deyə deyə, nə Avropası? Qadan altında Avropa zan lazım deyil. Bizə şəhidlərimizin qanını almaq lazımdır. Bizə torpağımızı almaq lazımdır. Biz fiyaman yaşamaq istəyirik. İnsan kimi 5 gün ömrümüz qalıb. Biz olmasaq da paralarımız yaşasın barı. Bəstirək köpək oğlu. Tamam. 50 yıl yeydiniz, doymadınız, gördünüz doymur. Rahman istərsən xilisli onun. Aydındır xanım, sizə təşəkkür edirəm qoşulduğunuz üçün, dediyiniz sözləri üçün. Yığışma işi, bəstirin artıq. Toplamın cəmanı yığışsın ortaya. Qorxuram, qorxuram. Kişi niyə kişidən qorxur? O kişi nə olsa, o uğraşın başını olur. Sağ olun xanım. Çıxın da sözünü deyin, bəstirin daha. Oldu, təşəkkürlər xanım, minnətdarım qoşulduğunuz üçün, sağ olun. Araz bəy. Sağ olsun bacım, görsən nə tərəf bacım geriyyətdə danışır, gənə deyirəm mənim cahil qardaşlarım. Bax görsən 25 ildir adın atəşkəs qoyub, hər ayda 3-də, 4-də bizim şəhidimiz gəlir. Bu necə atəşkəs ki, bunların hamısının günahkarı indiki hakimiyyətdir. Elə bunlar qaldıqca bizim şəhidlərimiz gələcək, arxayın olun, gələcək. Bu yaxınlarda 4-ü 5-i də gəldi. Gör 25 il ərzində biz nə qədənə anaların gözləri yaşlarır. Mən o şəhidləri görəndə mənim başımdan tüstü çıxır. Onları onlar zülümlə böyüdüblər. Zülümlə. Atəşkəsdirsə sən bu müharibin niyə deyəmi? Sənlə niyə görə hər ay bir 25 ildə bir gəlməyibsən, nə bilim 10 min, 15 min bizim şəhidimiz gəlib. Tək uşağı olanlar da var. Mənim millətim. Bu bacılarımın səsinə, geriyyətdə oğlanlarım, səs verək. Qorxuram nə də? Biz döyüşmüşük də, vuruşmuşuq də, savaşmışuq də. Rusiyyətdə olan oğlanlar, qardaşlarım, nə də Rusiyyətdə yaşayırsınız, qorxmursunuz. Vətənivə gəlib, əl və yaxıya çıxacaqsan, nə var, nə var, döyəcük, vuracuq, nə qayracuq. Polis də bizdəndir. Polis nə deyir ki? Kütlüyü çox elə gəl üstümə, papağımı yerə atmasam, nanəcimə. Göyə polis istəmir, o maaşı 2000 olsun, 3000 olsun. Nöş istəmir. Nə qədər bir şəhid verməliyik. Qarabağı bunlar bizə unutturmaq istəyirlər.
Qarabağ şəhidlərimizi bunlar bizə unutturmaq istəyirlər. Şəhidlərimizi ziyarət eləməyə, gedməyə qoymursunuz. Qarabağımız sizi deyil, almayacaqsınız, bunu bilirəm. Ona bizdən alan Rusiyadır. Mən Qarabağda döyüşmüşəm, mən Rus vayskaları ilə döyüşmüşəm. Onlardır. Onlar o tərəfdə erməni it kimi zəncirdə saxlayırlar bizim üstümüzə. Bizim üstümüzə. Nə qorxuram nə də, kişiyə biz qorxu sözümü qoyaq qırağa. İndi o başa düşdüm, biz heç səndən qorxmuruq, əskərdə də olmuşuq, kişi çıxıb əlbəyəxə də vuruşmuşuq, döyüşmüşük, yenə də döyüşərik, canımızda can var. Biz qorxuram deyərək də, biz bu yaşayışı övladımıza saxlayaq, biz ölə yerə girək də, biz nə kişiyik ki? Nə, mənə qədər yoxsuz, bilib dağına, İlham, bilib dağına, bu dağına. Nəsən, nəsən, sən nəsən ki, mən səndən qorxam. Mən özüm öz millətimdən Azərbaycanda qorxmalıyam. Özüm öz polisimdən qorxmalıyam, niyə? O da istəyir bir güzarana çıxsın. O da istəyir bir günü güzaranı olsun. O da istəyir 3.000, 4.000 maaşı olsun. Rüşvət almasın, utana utana, xəcalət çəkə-çəkə rüşvət almaq məcburiyyətindədir. Bu gecənin sahibi haqqı polislərin 90% kreditdədir. 90% kredit içərisindədir. Ürəklərindən tikan çıxar ki, bu hakimiyyət dəyişsin, əməlli başlı bir maaş alsınlar. Bu nə deməkdir? Allah qoysa çıxacaq da bacım. Hayfımızı da alacaq. Bu hakimiyyətə də dəyişəcəyik. Allah qoysa bunların hamısı olacaq. Mənim kimi oğlanlar Azərbaycanda çoxdur. Mən nəyəm ki elə? Məndən də qeyriyyətliləri var. Cəsarətliləri var. Çıxacaqlar. Hamı çıxacaq. Bax beləncə eləyəcəyik. Bu ocaq başlayır. Başlanğızdır. Eləyəcəyik. Ondan sonra keçəcəyik hərəkata. İnsan kimi olacaq? İnsan kimi olacaq? İnsan kimi olmayacaq? Heyvan kimi olacaq? Heyvan kimi olacaq? Başqa yolumuz var bizim. Mən bu cür yaşayışı övladıma saxlamaq istəmirəm. Ay qardaşlar, siz saxlamaq istəyirsiniz. Siz istəyirsiniz qızımız hansısa bir pis yollara düşsün, oğlumuz pis yollara düşsün, uşaqlarımız vitaminsiz böyüsün. Azərbaycanda genositdir də, nəsil artmır da. Uşaq pulum bə niyə vermir ki? Artım olmasın, 5-6 dənə uşaq olmasın. Zavod, fabriklər yoxdur. Niyə olmur ki? Sən kasıb olasan. Qul olasan, qul. Bunların övladları hakimiyyətə gəlsin, bizim övladlar çıxın, bundan da pis olacaq. Çünki bunların övladlarının nəyənkaları olub. Bunlar öz evlərində xalqa, xalq kimi baxmayıblar, təbliğ eləməyiblər. Ancaq evə qut yapırlarla gətiriblər, tərbiyəni bunların övladları belə görüb. Ay kebabı eləməklə, dollarla samavar qaynatmaqla. O övladlar bizim övladlarımıza zülüm eləyəcəklər. Bunların nəsilləri, övladları hamısı vəzifədədir indidən. Araşdırın, baxın da və hamı deyir də. Bunları biz bilərəkdən, biz qorxmaq söhbətin qoyaqın qırağı, bu qoymuşuq qırağı, aydın məsələdir. Prosta, indi miting olanda, dinc mitingə 100 nəfər hamılıqla məktub verən insanlar, hamılıqla çıxsın ora ki, mənim məktubumu oğurradan prezident mənə lazım dör. Vəssalam, mənə lazım dör. Dör mənə lazım belə. Mənə lazım dör belə. Bu nə demək? Ay, sən mənim məktubumu oğurradmaqla, mənim səsimi, mənim arzumu, mənim mülkümü oğurradmısan, neysən? Cavab verirsən. Cavab verə bilməyəsən, sən 17 ildir bunu oğurradırsan. Hər yerə də paylayırsan, verirsən, ay qardaş. Hələ var dövlər, maşın, hələ bunların balalar, aliqarxlar çındı, bir də yaltaqlar çındı. Və orta təbəqə yoxdur, ya, orta təbəqə. Gəlin bir araya gələk, burası dediğim odur ki, 100 min olalım, 100 min, çox. Davasız, şavasız təslim olacaqlar. Konstitusiyada bunu deyir. Əlbəm, bir zəngimiz var, amma o zəngdən sonra vurgulayaraq. Buyurun, bəy, biraz lakanik olaq, buyurun, hər vaxtınız xeyir olsun. Salam, İmam Ərdən bəy, axşamınız xeyir olsun, Araz bəyə də salamlayıram. Bayaqdan baxıram, Araz bəy həqiqətən də çox qəhrəmanlıq eləyir. Amma mən düğünlərim baxıram, görəm, indi bayaqdan efirə iki xanım zəng elədi. Birinci kişilər zəng eləmək əvəzinə, xanımlar zəng eləyir efirə. Bu, bilirsən nə deməkdir? Bizim atalarımız, babalarımız 41-45'in müharibəsində qəhrəmanlıq göstərdilər. Faşizm üzərində qələbə çaldılar. Öz dövlətində yox, başqa bir ölkənin torpağında getdi müharibə yapardı. 600 min qəhrəman kişilər getdi, oradan 4
200 mini geri kaydı, 400 mini şehit oldu. Ama bizim bugünlerin öz Karabağımız işgal altındadır. Bizim 30 bine yakın şehidimiz var. Ama bugünlerin biz bu meydana çıkıp öz sesimizi, öz sözümüzü diyebilirim. Az yaşta 8. yılda Tokana meşesinde 8 tane 10 tane ağacın kesilmesine göre 1 milyon insan meydanlara koşulmuştu. 90. yılda 20 yanvar hadisesinde biz Sovet ülkesinde en kahraman inkılap eriyip hakimiyetini, cumhuriyetini kurmuş halk kimi tarihe düşmüştük. Şimdi biz bu günlerin bize ne geldi ki bizim kişilerimiz dura dura birinci kadınlarımız zenginliği getiren. Bu nedir? Bu ne demek ki? Bu ben bile bahıra mahırda bu hanımlar inkılap edecek. Ondan sonra biz kişiler gelip başımıza yaylık bağlayak gezer. Bes değil mi? Bu Azerbaycan'ın gayretli oğulları, ay özüne gayretli kişi diyenler ne kadar yatacaksınız? İlham Aliyev servetlerinizi taladı, ülkenizi pis günlere koydu. Teşekkür ederim ben, minnettarım. Hakkını yedi, minnettarım. Sağ olun. Ülkedeki bir hak, adalet, bir kanun, kayda olmayan mektuplarını da uğradı. Aksu'da o. Aynen. 300 tane mektubu yığıp utanmaz utanmaz Bahçe'ye geldi ama Aksu'nun icra başçısı bir gün daha geri geçti. Evet, yalandan söyleyeceğim. Ben Allah'a and olsun İlham Əliyev'e, Liçni eline, Kur'an'a and olsun diyeceğim. Dünyanın malı olmasın, İlham Əliyev'in dedesi olmasın canı da. İlham Əliyev'e elinle mektup veren oğlan mənə zəng elədi. Bir de bu dəqiqə hal-hazırda yəqin məni dinləyir, mənə zəng eləsin. Elinle mektup ver bu adama, elinle. Elinle mektup ver ki, ala İlham Əliyev, bunu oxuyarsan özün. Həmin oğlana cavab qaytarılmadı. Yəni, həmin oğlan haqqı necə tapdalanmışsa, İlham Əliyev o məktubu da tulladı oyunu, yalan deyir. Bak, İmamettin bəy, bu adam Şamaxıda zəlzələ olanda, Aksuda Şamaxıda zəlzələ olanda, ona gidəndə 300 dənə ona məktub verir. Bəli, heç birinə cavab vermədi. Amma bir iki qeyrət etsəydi, Bakıya qaydanda, o iki rayonun icra başçısını çağırar, dərdən dəyyus, ay şərəfsiz, ləyəqətsiz. Səni mən ona qoymuşam xalqa xidmət eləmək, yoxsa mən sənin əvəzinə paştalyonu işləyirəm. Anladım bəy, təşəkkür edirəm. Onun adını paştalyon qoymuşduk biz. Sağ olun, sağ olasınız bəy. Qadanız alaram, efir vaxtımız qısırdır. Biz nicat gözləməməliyik, ay mənim qeyrətli xalqım. Sən qeyrətli xalq olmuşsan, ay sən qəhrəman xalq olmuşsan. Tarix boyu qəhrəmanlıq göstərmişsən. Sənə indi nə gəldi ki, sənin torpağın işğalda qalıb? Sən bir meydana çıxırıb, bu erməni quldur rejimdən hakimiyyətini təhvil alıb, cumhuriyyətini qoruya bilmirsən, cumhuriyyətini... Sağ olasınız bəy, təşəkkür edirəm. Bizim azadlığımız təhlükədədir, de, İlham Əddin bəy. Mən anlayıram bəy, Araz bəy davam edəcək, təşəkkür edirəm, minnətdaram, sağ olasınız. Ya, qoy açıq dursun. İlham bəy də mən çox minnətdaram, qardaşımız qəhrəmandır, vallahi Əlizamindir. Sağ olasınız. Az qalıb, az qalıb, az qalıb bəy, təşəkkür edirəm, sağ olasınız, sağ olasınız, sağ olun bəy, təşəkkürlər. Araz bəy, baxın, bəyən bir sözü işlətdiniz, dediniz ki, ailənin başçısı, siz ailənin başçısı sayılırsınız, ölkənin başçısı, bir ailənin başçısı deməkdir, mən onunla razıyam. Araz bəy, 94-cü ilə kimi sizə bir şey deyəcəm. 94-cü ilə kimi ümumi dünya statistikasında Azərbaycan deməli, özür istəyirəm qaldan, fahişəliyə görə Azərbaycan demək olar ki, ən axırıncı yerdə idi. Ən axırıncı o vaxtlar Azərbaycanda elə bir şey təsəvvür edəmək olmazdı. İndi kimsə 1-2 dənə opşu Azərbaycan üzrə nəsə olardı. Siz bunu ailənin başçısı dediniz. Mən də deyirəm ki, siz doğru deyirsiniz. Ailənin başçısı deməli tərbiyəsiz olduğu üçün ölkədə bir belə fahişəlik var. Çünki bunların özü elədi. Bu ailə elədi ki, bunlardan da biz o tərbiyəni götürmüşük. Dostlar, gəlin iskustrinli mamamızdan, uzunburun atamızdan imtina edək. Gəlin Azərbaycanı xilas edək. Yəni, yetər artıq. Bu mənim öz subyektiv fikrimdir. Mən həmin insanları hansı ki, bizə fahişəliyi sırırdılar ki, fahişə olmaq lazımdır.
onları göndərək öz dədə babalı yurtlarını geçsin, orada yaysınlar öz mədəniyyətlərini. Buyurun Araz bəy. Bəli, bu indiki hakimiyyətdən biz qurtaracaq Allahın köməkliyindən. Yəni xalqıma deməyim odur ki, mənim gözəl xalqım. Sizin sözlərinizi biz demişik, həmişə də deyəcəyik. Biz bunu özümüzə qəhrəmanlıq saymırıq. Biz bunu özümüzə bir borc sayırıq. Xalqın sözünü də deməliyik, xalqın qarşısında da getməliyik, xalq yolunda tutulmalıyıq da, xalq yolunda şəhid də olmalıyıq. Bunlar bizlərin borcudur. Prosta sizdən sadəcə bircə xahişim var ki, miting olanda gəlin orada kütləni çoxaldın, vəssalam. 100 min olağın sadəcə davasız, qırğınsız bu hakimiyyət gedəcək. Əgər olacaqsa orada dava, gene bizlər orduyuq. O 1 saatlıq, 2 saatlıq olacaq. Yox. Ondan sonra polis qardaşlarımız da DNA-ların yerə atıb, papağı çıxardıb yerə atıb, elə özləri öz yanındakı komanda verənləri salacaqlar təpiyimin altına, təpiyinin altına. Prosta orada əsas rolu oynayan 2000 nəfərdir. Onlar da var, onlar 2000 də öyrü, 5000 də var. Orada 2000-dir. 50.000 birdən-birə durub əlbəyəxəyə çıxmır ki. Qabağda gedən o 2000-lərdir, onlar da var. Prosta kütlə çox olsun ki, bizə bütün dünya səs versin ki, bu təhvil təslim olsun burada. 100 minə, məsəl üçün, konstitusiya deyir ki, hakimiyyət təhvil verməlidir. Vəssalam. Ona görə də gör, bunlar təşkilatlanmanın yaranmağına mane olmaq üçün zavod fabrikləri açmırlar, işlətmirlər. Biz Astavnoy Rus imperiyasından ayrılmaq istəyirik. Yəni, nə tər ayrılmaq istəyirik? İşbirliyimiz gedəcək, yoldaşlığımız gedəcək. Rusun özü Putini istəmir. Və biz niyə Putinin qoyduğu zakonu burada istəməliyik? Allah qoysa, 22-sində hər gün axşam Rusiyada görsən mitinglər olur, çıxırlar, sözlərin deyirlər, 22-sində gənə olacaq. Mayın 9-unda onlar vabşi qələbə günün qələbə günü hesab edirlər. Çünki bu imperiya, uji bütün dünyanı, bütün Rusu da, bizi də, hər bir yeri zarazit edir. Elə bil ki, va, Yerevandı, Quruziyadı, Ukraniyadı, Rusiyanın özüdür. Bunlar hamısı gedirlər, Evropeski yaşayış kimi yaşamaq istəyirlər. Sivil dünyaya gedmək istəyirlər də bunlar. Rus imperiyasından qırılmaq istəyirlər, həmin qanunlardan qırılmaq istəyirlər. Bu qırılmaq üçün də astavnu rüşvətdir. Bunda hamısı qonşularımız gedir, bəs biz niyə qalmalıyıq? Bizdə cəsarətlərimiz çoxdur. Prosta kütləni çoxaldmaq lazımdır. Kütlə çox olsun. 100 min olsun ki, konstitusiya əsasən, bunlar özləri təhvil verəcəklər. Demirəm, biz bunları öldürək, astıyaq, vuraq, boğaq, öldürək, yox. Bunun pisi də bizimdir, yaxşısı da bizimdir. Başa da düşmək olur ki, Rus əsarətinin altında bu işləri görür. Bu başqa cür bu işləri görənmək. Rus əsarətinin altında biz Qarabağı ala bilmirik. Biz bunu 100% bilirik. O özü alıb, özü də bizə onu qaytarmayacaq. Ona görə kütləyə çoxaltmaq lazımdır. Siz o, yəni qorxu söhbəti nə deməkdir? O qorxu bilin. O 2000-dirsə, o 2000 var. Prosta qorxu deyəndə ki, mən durub Rusla savaşmıram ki. Azərbaycanlı Azərbaycanlı ilə çıxır da. O da bilir ki, məsələ indi bacılarımız var, qeriyyətli bacılarımız var. İki qardaşı. Əlbəttə ki, biz davaya çıxanda bacı ortaya girir, iki qardaşı ayırır. Burada belə bir pis ədavət yoxdur. Bizim bacılarımız da var, yanımızda olan bacılarımız da var ki, iki qardaş çox da bir-biri ilə çox dərinə davaya gedməsinlər, qan-qadıya gəlməsinlər. Bunların axırıdır, bunların axırı deyəndə ki, bunlar da bizimdir. Bunlar da elə yaşlanıblar, gedib nəvələri ilə oynasalar məsləhətdir. Məsələ, varları varmışlar, o deputatlığa gəlib oturdukları orada. Valla onlar özləri istəmirlər. Onları Rus imperiyası özü gətirdi, 30-durdu orada. Bax, elementarın bir dənə 5 deyirəm. Quruziyanın 4-ü apreldə miting olmalıydı, hazırlaşırdılar. Amma bütün Evropadan gəldilər, Quruzinlərlə söhbətləşdilər. Söhbəti belə qoydular ki, 120 nəfər partiyadan verəcəklər müxalifətə, 30 nəfər iqtidardan olacaq. Belənsi qərara gəldilər və səlam, mitingi saxlayacaqlar. Daim miting olmayacaq. Bu şey qərarın bunlar verdilər. Evropa ilə bir yerdə. Ancaq bizdə biz part keçirdirik, səs verməyə gedirik, Evropadan insanlar gəlmir, Rus öz bildiqin eləyir, köhnə adamları gələn nafriqat eləyir, oturmalısan orada.
Ya öz xoşuna gəlib oturub orada. Yo, vallahi onun var, var, dövləti var, hər bir şey var. Onun özü fikirləşində, o nə marağında gəlsin otursun orada. Bilir ki, Dalineşimin başı ağrıyacaq. Millət qalxır, millət gəlir, millət o şey qızışır, millət bezib bu Rus imperiyasının təzyiqi altında. O şey millət dözmür. Onlar da qısınırlar. Onların da haradasa qrexləri var, günahları var, alacaqları var, nələri var. Məcburiyyət qarşısında gətirib otuzdururlar orada. Onların yoxsa 70 yaşı var məsəl üçün. O kişi o lazımdır gəlsin otursun orada. Lazımdır. Varı var, dövləti var, balalarını oxudub. İndi 5 il 10 il vaxtı var, gedib elə nəvəsi ilə oynayar da. O da millətimizdir də, gə qınamayar. Çünki imperiyanın altındadır bunlar. Biz müstəqilliyi qazanmadıq. Qazandıq, amma gən əlimizdən aldılar. Biz müstəqil deyirik. Müstəqilliyin ləzzəti başqa cürdür. Bax, Avropada yaşayanlar kimidir. Biz də istəyirik ki, bizim vizamız aradan götürülsün Quruziyada kimi. Amma xarici ölkələrə sərbəst gedib gələ bilən mən. Məsələn, orada oxuya biləm, müalicəmi eləyə biləm, gəzməyə gedə biləm. Lagirlərimiz açılsın. İnstitut universitetlerimizin obşitilleri açılsın, rüşvet aradan götürülsün, tamojinlarda rüzum aradan götürülsün, neft payından anadan doğulan uşaqlarımızın ayağına 20-25 min pırları koyulsun, uşaq pırları verilsin. Bunlar, bunlar için ne kadar hakimiyyətdədir Rus imperiyasının nəsarəti altında, bunlar olmayacaklar. Yalan vəhdlər olacak, məcbur da o yalandır. Amma o da bilin ki, bak dollar kalkır. Çünkü o dollar Avropanındır. Avropa istemir seninle birliği yaparsın. Ona göre de o pulun kaldıracak. Produktu kaldıracak. Ta ki sen kalkana kadar. Sen kalkana kadar o bunu eləyəcək. Bundan arxayınır. Nefti salacak. Çünkü siyasi mübarizəni o da apar. Çünkü görmüşsən, burada seçkilərdə, parlament seçkilərində səs vermədilər, gəlmədilər. Təsdiq eləmədilər. Niyə? Ona göre ki, o da siyasi mübarizə aparır. Mesela dünya hakları uğrunda biz Avrupa'ya şikayet ediyoruz. Onlar da bu şikayetlerden şey, ileri gelirler, bezirler. Rüşvet şey, bir rüşvet kimi orada yayılır. Ona göre de onlar bu rüşvetin hardan çıkır onu bağlamak istiyorlar. Ona göre de dolların yeğesi orada. O da bunu kaldırır. Kaldıracak. O kalktıkça produkta kalkacak. Sen kalkmayınca o her şeyi kaldıracak. Çünkü mübarizeni o da var. Nefti o da kaldıracak. Yani bu öz hoşuna diyor ya bu dollar kalktı. Ay böyle bu devalvasiya oldu. Bu hardan oldu? Ki, bununla mübarizə aparan insanlar var. Bu Rus imperiyasıyla mübarizə aparan insanlar var. Bu Rusun pulu düştü oldu köpü. Niye göre? Çünkü Avrupa bununla siyasi mübarizə apar. Qalib gelmek istiyor. Bu haksızlığa, bu rüşvet xorluğa, bu insafsızlığa, bu vəhşiliğin karşısını almak istiyor. Alacak da ta ki getirip seni o yere çıxardacaksın, sen məcburiyyat karşısında çıxacaksın. Şehitlerimiz gelir, yani bu cür gözel deviri biz görürük ki qabağımızda, məsəlçün, mən uşaqların məsələ lagirleri var idi əvvəl, gən lagirleri olsun. Niyə görə məsəlçün, nar satan aparıb Germaniyada narın satmasın. Hələ öyrəşib Rusiyada satsın, mandarin satan aparsın, nə bilim İtaliyada öz mandarinini satsın. Bunlar belə də olacaq. Rüzumsuz ged İtalya'dan maşın al, gəti burada sür. Bu belə də olacaq. Bu vizalar aradan götürəcək. Amma Rus imperiyası bırakmır. Çünkü haqqı alır axı, doli alır axı. Ona göre de bırakmak istemir. Qol gücünə saxlayır. Bu ondakı burada özəklərindən var. Şərlənənlərindən var, planlarından var. Həmin imperiya dəstək vermirləri. Mən bilirəm ki, bunlar təzyiq altında olan şeyler. Yoxsa biz bir millətük. Nətər qarşı qarşıya çıxa bilərik biz? Çıxıb nətər bir-birimizlə bir çox döyüşə bilərik, daha silahat etə bilərik. Bu mümkün olan şeydir. Çünki onun dili mənim dilimdəndir. Gələndə biz Azərbaycan dilində danışırıq. Vuranda, boğuşanda Azərbaycan dilində danışırıq. O bilir mən ora niyə gəlirəm. Polis bilir ki, mən ona da görə gəlirəm. Gəlirəm onun qarşısında çıxıram. Ki sən də cüzaranı, sən də balon cüzaranı. Sənin bacın oğluyunda, qardaşın oğluyunda, əmin oğluyunda, qonşunun da cüzaranın biz yaxşı istəyirik. Onlar da yaxşı istəyirlər. Onlar da beziblər. Onlar da çoxundan bu söhbətləri eşitmişik biz. Çünki bir millətük biz. Bu millət də deyir ki, qardaş, qalx bir 100 min ol, mən sənə dəstək verim də. 100 min ol, konstitusiya əsasında, qardaş,
Bu təhvil verilməlidir. Bu hakimiyyət təhvil verilməlidir. Mən demirəm biz onları qıraq, öldürək, astıyaq. Yox, millətimizdir. Əsarət altında olan millətdir bu. Elə bir cürovdur. Bu millət bu əsarətin altında cürovdur. Ona görə bu cürovdan da bu əsarətdən da bunları çıxarmalıyıq biz. Ondan sonra əməlli başlı ayrılmalıyıq. Rusla da qonşuluğumuzu eləməliyik, İranla da, Gruziya ilə da. Qarabağımız da azad olunacaq. Orada yenə iki millət orada yaşayacaqlar. Çünki Qarabağda erməni də gedir Evropeski inaqrasiya, Azərbaycan da gedir. Bu söhbətləri Evropada həll olunacaq və sonra qraniçadan götürüldü. Gedin yaşayın da, yenə tikin, yaradın, yaşayın. Çünki orada yaşayan da yazdıqdır. O neyə? Qoyacaq, öldürəcək. Axırı bir qərara gələcəklər. No. Bizim kürəyimiz dirənməlidir NATO. Allah qoysa bunlar da olmalıdır. Bizim vizalarımız götürülməlidir. Bizim hər kreditlərimiz 3% olmalıdır. Kənd təsarrufatında yaxşı pullar bıraxılmalıdır. Elə pul yox. 100 min şapka verir, 25 minin şapka alır. 100 min kredit verir, 25 minin şapka alır. Kredit burada Gürcistandan gedir, dolları götürür. Məsələ 7%-a gətirir burada 23%-ə verir. Oradan pulu alıver eləyir də. Oradan götürür, deyir nə qədər elə qalıbsa, nə qədər qazandamsa, qazanmır. Hər yerdə olduğu kimi güzəşli faizlər olacaq, iş yerləri olacaq, 3%-ə kredit götürəcəksən, zavod fabriklərimiz olacaq, gənclərimizin evlənmək üçün köməklər olacaq, evlər veriləcək, toy şadlıq evləri pulsuz olacaq. Çünki bizim sərvətimiz var. Bizim qızılımız var, neftimiz var, qazımız var. Allah bu sərvəti bizə verib. Bizdə var bu. Bu bizi için, bizim xalq için istifadə olunmur. Bu istifadə o eləyir münasibətini Rus imperiyasının əsarəti altında. Bax fikirləşdə, Rus imperiyası medal bağışlayır. Rusiyada çerkivlərə, nə bilim, pul qoyulur, sərmayə qoyulur. Deməli, əsarət altındadır bu. Əsarət altındadır. Bu əsarət altından bunlar da çıxacaqlar. Yaşasınlar özləri üçün. Prosta başa da düşürük ki, bugünkü günə qədər əlbəttə ki, Rus imperiyası istəməz bura əldən çıxsın. Ona görə də bizim kütləni çoxaltmalıyıq. Kütləni ki, bütün dünya hayana gəlsin bizə. Bax, 100 min çıxmışıq biz, istəmirik. Bu cür hakimiyyət qurulan quruzu istəmirik. Biz istəyirik, vızalar götürülsün, rüzumlar götürülsün, uşaqların ayağına pul qoyulsun, uşaq pulları verilsin, zavod fabrik açılsın. Bunları biz istəyirik. Bunu hakimiyyətdə olanlar da istəyir. Amma onlar eləyə bilməyəcəklər. Onlara icazə verilmir. Onlara bu söhbətdir ki, bura kölə kimi yaşamalıdır. Qalxmamalıdır. Pulu olmamalıdır. Dilənçi kimi yaşamalıdır. Bunu əsarət altında saxlayırlar. Hörmətli Ərəz bəy, özür istəyirəm. Siz dediniz ki, uşaqların ayağında pul olmalıdır. Mən sizə bir şey bildirmək istəyərdim. Mən sıxaldım ki, burada baxanlar bəyəniblər. Xahiş edirəm, bəyənəsiniz dostlar. Paylaşın, bəyənin. Araz bəy, Azərbaycanda doğulan uşaqlar artıq keçən il 17-18 min idi. Bu il 25 min dollar borçla doğulurlar. Xəbəriniz var mı? Doğulan, bugün doğulan uşağın artıq dünya 25 min dollar borcu var. Bunu təsəvvür edə bilirsiniz mi? Azərbaycanda vəziyyət bu dəqiqə, bu gündə də acınacaqlıdır. Biz də deyirik ki, gəlin buradan xilas olaq, qurtuluş yolumuz budur. Birləşməkdir və bir gün sonra axın etməkdir və xilasımız da budur. Mən sizə təşəkkür edirəm. Dostlar, Araz bəy Azərbaycanda ilk olaraq yapım vəsiqəsi bizim kanalda cırıldı. Mən sizə təşəkkür edirəm, Araz bəy. Sadəcə onu cırdığınıza görə yox, sizin səmimiyyətinizə inanıram ki, siz onu səmimi qəlblə, ürəklə etdiniz. Çünki artıq bezmirsiniz. Mən bilirəm, mən tək görəm. Məndən sonra da mənim millətim çıxacaq, bab elənçi. Ham çıxardıq, cırıb atacaq var. Çünki bu məcburiyyət qarşısını deyək biz. Yoxsa çıxıb sən mənə yalandan desən ki, məktubu oğradılar. Mənim səsimi oğradın, mənim fəryadımı oğradın, bir mənə desən ki, məktubu. Və YouTube, görəsən kimin nəyinə inandırmaq istəyirsən sən. Buyurun. Ərəz bəy, mən sizə təşəkkür edirəm. Dostlar, bəyənin və paylaşın. Bilin ki, ilk yapım vəsiqəsi bizim Azərbaycanda İnqilab bizim kanaldan başladı ilk dəfə. Yapım vəsiqəsi doğrulandı. İnşallah Araz bəy, mən sizə xahiş edirəm onu yandırasınız, sonra bastırasınız, üstə daşdan zərdən də qoyun ki, çıxmasın. O bir də üzə sizdən artıq dərəcədə xahiş edirəm. Sizə minnətdaram ki, mən həqiqətən də sizlərə baxanda Azərbaycandan
bu işleri görür bilirsiniz. Xalqınız üçün hər şeyinizdən keçmişsiniz artıq. Bugün sizi həbs edə bilərlər, bugün sizi uğurluya da bilərlər. Mən görürəm bunların hamısını göz alaraq Azərbaycan xalqı üçün əlinizdən gələni etdiyiniz üçün sizə minnətdarlığımı bildirirəm öz adımdan və ailəmin adından və bizə baxan xalqın adından. Mən sizlərə təşəkkür edirəm Araz bəy. Sağ olun İmamettin bəy. Xalqımız üçün biz canımızdan keçməyə hazırıq. Biz varıqsa xalqın sözün deyəcəyi, xalqın həmişə qarşısında gedənləri, xalqın azadlığı əlbəttə ki bizlərdən keçir. Biz demirəm mən qəhrəmanlıq eləyirəm. Biz öz borcumuzu yerinə yetiririk ki biz xalqımızı bu imperiya, Rus imperiya əsarətindən ayıraq, qurtaraq. Çünki Rusun özü istəmir bu imperiyanı. Çünki elə bir kürəyimizi elə bir kürəkli yerə söykəyək ki bizə arxa çıxsınlar. Məsələn NATO-a üzv olaq, Allah qoysa. Yəni Avropada yaşayan insanlar kimi bizdə yaşaya. Mən demirəm ki mən Avropaya olacağam. Yox. Orada olan qanunlar kimi bizdə də o qanunlar olsun. Yəni bu neft payından nefti olan ölkələrdə 25 min evro uşaq anadan doğulan kimi ayağına pul qoyur. Yəni o burada da olacaq. 18 yaşından sonra olacaq. Bax mənim millət. Siz istəmirsiniz sizin məsələ türmədə olan uşaqlarınız azadlığa çıxsın. Qızıl amnist olacaq. Ona görə də çıxmalısınız meydanlara. Yəni, institut universitetdən qovulanlar imtihan verib institut universitetlərinə qayıdacaqlar. Çünki indiki hakimiyyətin qurbanları da olar. İlliklərin ödəyə bilməyiblər. Üçüncü kursdan, dördüncü kursdan savadlı uşaqdır, talantı var. Qayıdacaq məktəbini. Yəni, siz istəmir misiniz? Siz elə gəlir, qızıl amnist olacaq. Narkomaniya söhbəti qutaracaq Azərbaycanda. Narkotikləri heç bir ölkədə tutub türməyə basmırlar. Onları sadəcə sağaldırlar, narkotikanın kökün kəsirlər. Vəssalam. Burada açıq bazar. Ona görə valideynlər, mən belə bilirəm ki, istəmirik şəhidlərimiz gəlməsin. Hər oğlu əskərlikdə olan valideyn evdə yata bilir. Allah görəsən nə oldu? Sabah açıldı, səs gəlmədi. Qulağının biri səsdədir. Qulağının biri səsdədir. Ki bunların hamısı dayanmaq için mənim gözəl xalqım. Biz meydanlara gəlib 100 min qanunu olaraq göstərməliyik. Bu imperiyadan, bu rüşvət imperiyasından yaxamızı qurtarmalıyıq. Qorxdum söhbəti o, heç kim qorxmur, heç kim çəkinmir. Cəsarətli olanlar çıxacaqlar, kəsəcəklər, doğrayacaqlar. Tutursan gəl, tut məni. Nə bilim, nə qarsan, özün bilərsən, neysən, özün bilərsən. Amma yəni mən haqqı deyirəm, demişəm, deyəcəm də. Məsələn, mən indi həqiqətdə budur ki, sən durar-durarmazdan insanları anladırsan ki, mənim məktublar 17 ildir, mən sənin fəryaduğa səs vermirəm, verməmişəm, bugünə qədər hər şeyi bağlayırıq, bundan sonra yaz. Nə dəyişilir? Çünki bu, Rusiyanın, Rus imperiyasının əsarəti altında olan bu bir hadisələrdir. Bu zavodi, fabriki, şahpılı, bu tamojnalarda rüzumlar, bu zavod fabriklərinin açılmamağı, insanları kölə yerinə gətirib çıxartmağı. Bunlar hamısı Rus imperiyasının əsarəti altında olan figurantlardır burada. Bu hərəkətləri bizlərə qarşı edirlər. Ona görə də cəsarətə gələ gün, cəsarətlisiniz. Hamımız cəsarətliyik. İndi Allahın köməkli ilə bacılar da var. Məsələn, iki qardaşın yanında olan bacılarımız da var. 100 min, vəssalam. Sadəcə olaraq gəl meydanda deyən, səndən heç nə tələb olunmur. Ya kiminsə üstünə zoom, ya onun heç nə tələb olunmur. Sadəcə dinc mitinglə, 100 min əhali ilə biz konstitusiya yolu ilə bu hakimiyyəti istəməsə də həmin hakimiyyəti təhvil verməlidir. Bu qayda qanun beləndir. Ona görə də hər yerdə kütlənməyin qarşısını alırlar. O qarşısını alanların da içərisində Rus əsarətinin altında olan polislər var. Yəni onlar hamısı deyir, indi orada yuxarıda oturanlardır. Onlar da əsarət altındadırlar. O da mənim millətimdəndir. Yəni, hər bir iş yaxşı olacaq. Millətimə səbir diliyirəm. Yəni, məktubu oğurlanmış oradan insanlar, hər kəsin haqqı var ki, bu partbileti cırsın, tullasın oyunu. Əgər cəsarəti yoxdursa, mənim məktubumu öz evində qoruya bilmirsə, mən bu partiyanın üzvü ola bilmərəm. Həyatı boyu, ola bilmərəm. Sağ olun, İmamettin bəy, xalqıma da səbir diliyirəm, yaxşı olacaq. Kütləni çox eləyəyir Allah qoysa. Hələ ki, mitinglər deyilmir bu virus əsarətindən. Hasan deyiləcək, versə də çıxaqın, verməsə də çıxaqın. Polis də bizim qardaşımızdır. Onlar da istəyirlər, biz çox çıxaqın.
Çox çıxalım məsələni həll eləyək. Onlar da bir cüzarana çıxsınlar. Biz de bir cüzarana çıxaq. Xalqımız da bir gün görsün. Biz de rahat ölə bilək ki, övladlarımız için bir gün gördük, bir əsarət elədik, bir cüzarana çıxartdı onları. Yoxsa onları biz borç xərcisində dilənçilik cüzaranında qoyub gedmir. Möz xalqımdan çox xahiş edir. Qabağda olan dinc mitinglərin günün Hasan deyilər Milli Şura tərəfindən o vaxtda dəstək olarıq. Bir də ki, müxalif partiya sədir qardaşlarımdan xahiş edirəm ki, bir araya gəlsinlər. O səbərdə dedim, kesilsinlər, kuru qulu stolda otursunlar. Onlar hamısı bizim millətimizdir. Yəni kuru qulu stolda otursunlar. Oca millət, xalq oca bunu istəyir. Bunu oca başladılar. Bu oca başladı. Gəlin bir yerdə oturun. Bir gəlin. Əli bəy tək çıxmasın ortaya. Böyründə Tural bəy olsun. Məmobisi bəy olsun. Bu birisi. Bütün hamısı gəlsinlər bir yerdə. Kuru qulu stolda günü deyilsin. Məktub yazılsın xalqın adından. Vəssalam məktub geçsin ora. Versə də çıxacaq, verməsə də çıxacaq. 10 dəqiqə qrupundan diğer gün çıxalım. Hakimiyyəti biz də Yerevan kimi, Quruziya kimi dəyişəkin görsən, gürcülər nə qayırdır. Gürcülər qan salmaq istəmədi. Hakimiyyəti müxalifətə ötürdülər. 120 dənə oktyabrda seçkiləri olacaq. 120 dənə yer parlamentdə müxalifətə verdilər. 30 dənə iqtidara saxladılar. Ona göre de onlar 4 aprelde olan mitingi saxladılar. Bak görsen, bir defa da onlarda kim idi o prezident var idi, özür istifa verdi, çıxdı. Laf evvel var idi, çıxdı onlar. O şimdi, yani bizim xalq güzel xalqdır. Bizim xalqı bu hala salan, əsarət altında saxlayan Rus imperiyasıdır. Yani indiki hakimiyyəti de əsarət altında saxlayan Rus imperiyasıdır. Allah korusun, inşallah bu imperiyadan qutararıq, evropeski stildə, evropeski qayda qanunla insan kimi bizdə məsələ pulumuz olar, mebeli kredit almaruq, toyu kredit eləmərük, ölünü kreditə götürmərük, yəni borc içində yaşamaruq, ay fikirləşərük, qaz var, su var, nə bilim, işıq, bunları fikirləşmərük, bax, qaza limit qoyulur, niyə? O öz xoşuna deyir onu qoymasın, ona əmir təsir göstərən var. Heç bir ölkədə limit yoxdur, yeganə Azərbaycandır. Bütün ölkələrdə uşaq pulu var, yeganə Azərbaycandır. Bəs biz övladlarımızın gələcək güzaranı qarşımıza qoymalıyıq. Övladlar türmədən çıxmalıdır, oksitol olmalıdır, inüstdən çıxanlar inüstlara qayıtmalıdır. Elə bu valideynlər çıxsa, laf gözəl olar. Sən istəmirsən ki, sən oğula 5 il veriblər türmədədir. Sən elə ondansa bir dəfə gəl çıx meydana da. 3 il oxuyub oğlunun 15 min borcun içərisindəsən. Gəl çıx meydana da, gələcək üçün, hamımız gələcək üçün. Biz də istəyirik ki, bizim də vızalar aradan götürülsün, tamojinlarda rüzumlar götürülsün. O gözəl cüzaran danışır. Bunu hər kəs deyir, Əli bəy də deyir, bütün bəylər də deyir. Bu belə olmalıdır, bu belə də olacaq. Buna da gedəcəyik, əgər biz bunu görürüksə, biz buna gedəcəyik. Bütün ölkələr, bütün qonşular gedirlərsə, biz də gedmək məcburiyyətindir övladımızın xətrinə. Bax, övladımız tutulanda, pastayını sumki ilə gedirik, balinisada olanda yanına gedirik, savaşanda gedirik, hayan dururuq, döyələrin ya qulağın vururuq. Genə də biz övladımız için eləyirik də, biz özümüzlə nə aparacaq ki? 2 metr, 3 metr kəbən aparacaq da. Övladımız için yaxşı güzaranlar qoymaq istəyiriksə, həyata biz onu gətirmişik, zilim zillətlə böyüdmüşük. Yaxşı güzaran istəyiriksə, biz bu meydandan keçməliyik. Allah qoysa da keçərik. Xalqıma can sağlığı, səbir diləyirəm, Allah qoysa yaxşı olur. Mənim xalqım özü qəhrəman xalqdır. Bizlər xalqımızın sözünü demişik, yenə də deyək. Təşəkkürlər, Araz bəy, qoşulduğunuz üçün minnətdarım, sağ olasın. Sağ olun. Sağ olun, sağ olun. Bəsələn, bizim də Araz bəy Qudiyev idi efirdə. Araz bəy özünüz gördünüz, yapın partbili ikinci cürlü attı. Bu Azərbaycanda inqilabın başlamasıdır. Xahiş edirəm, bizə baxanlardan, adminlərdən həmin yeri kəssinlər, emini atsınlar mənə. Mən onu bir daha rolik kimi paylaşacağım. Adminlərdən xahiş edirəm, bunu kəssin mənə atın. Bir. İkincisi, əzizim vətənlər, əziz Azərbaycan xalqı. Biz, Araz bəy olsun, digər bəylər olsun, bu ölkə üçün fədakarlıq edən insanların hamısından gedir. Fərdlərin fərqi yoxdur. O həmin adamın adının nə olmağından belə fərqi yoxdur.
kimliyinin, əqidəsinin, nə bilim, nəyin, irqinin, nə bilim, heç bir şeyinin fərqi yoxdur. Bu ölkənin fədakar insanları, kim ki bu ölkəni azad görmək istəyir, kimsə azad, necə deyirlər, Azərbaycan azad bir respublika kimi dünyada tanınmasını istəyirsə, kimsə istəyirsə ki, Avropaya inteqrasiya olmalı, kimsə istəyirsə insan kimi yaşamalı, məsələn, bu insan əlbəttə ki, cinayət törədəndə gedib cəzasını almalıdır, bu ayrıdır. Amma bu insanlar haqsız yerə söz dediyinə görə tutulursa da bu ölkədə. Bütün bu fədakar insanların başına 50 min cür oyun açılır.